Hörmətli tərbiyəçi müəllimlərimiz, bildiyiniz kimi Azərbaycan Respublikasının Təhsil İnstitutu tərəfindən çərçivə sənədi elan edildikdən sonra əlbəttə ki, bizim 2 aylıq proqramımız elan edildi. Eee, Aydın məsələdir ki, çərçivə sənədində bildiyiniz kimi məzmun və metodika, təhlükəsizlik, pedaqoji etika və əməkdaşlıq eyni zamanda özünün inkişaf sahələri üzrə sualların təqdim ediləcəyi, yəni yekun imtahanda sualların təqdim ediləcəyi elan edildi və hazırlıq da bu istiqamətdə aparılması zərurəti ortaya çıxdı. Məsələ ondan ibarətdir ki, əlbəttə ədəbiyyat müntəxəbatı, yəni bununla bağlı əvvəl də proqram mövcud idi. Yəni istər əvvəlki illərdə belə deyək, bağça müəllimləri ilə bağlı müəllimlərin işə qəbul prosesində də mövcud çərçivə sənədi var idi. Amma əlbəttə ki, bu çərçivə sənədi artıq tam yenilənərək, yəni hansı istiqamətdə olacaq, bağça müəllimlərinə hansı suallar, hansı formada mövzular üzrə suallar veriləcəkdir və meyarlar nədən ibarət olacaqdır. Onlar da əlbəttə ki, bu istiqamətdə çərçivə sənədində öz əksini tapdı və biz 2 aylıq proqram çərçivəsində həmin o mövzuları qrafik olaraq təsnifatlandırdıq və 2 ay ərzində onun hər biri mövzular tədris olunacaqdır. Amma hər həftə sonu da biz ümumiləşdirilmiş testlər keçirəcəyik və bu testlərin də izahını verəcəyik. Bugünkü məhz testimiz də ondan ibarətdir və biz elə vaxt itirmədən keçid alırıq testimizin izahına. Aydın məsələdir, 60 sualdır və ilk sualımız belədir. İlk sualda gördüyünüz kimi aşağıdakılardan hansı 1-2 yaşlı uşaqlarda olan əşyəvi manipulyattiv fəaliyyətə aid deyil şəklində sual verir. Yəni variantlardan biri həmin yaş dövrünün əsas xüsusiyyəti deyil. Bu yaş dövründə uşağın əsas işi əşyaları tutmaq, çevirmək, atmaq, üst-üstə qoymaq, düymələri basmaq, əşyaların xüsusiyyətlərini öyrənməkdir. Bu dövr həm də bilirsiniz ki, Piagenin sensor hərəki, yəni sensormotor mərhələsinə uyğun gəlir və əlbəttə ki, burada cavab aydın məsələdir ki, C variantıdır. Çünki bədii nümunələrin dərk edilməsi məqsədilə təşkil edən fəaliyyət, bu cavab 3-6 yaşlı uşaqlara aiddir. Yəni bu proses 3-6 yaşlı uşaqlarda baş verir. Amma 1-2 yaşlı uşaq hələ bədii əsəri analiz edə bilmir, məzmunu şərh edə bilmir, estetik qiymətləndirmə apara bilməz və onun əsas fəaliyyəti əşya və manipulyattiv fəaliyyətdir. Yəni əşyalarla praktik əməliyyat aparmaqdır. Məsələn, uşaq qaşığı yerə vurur, kubikləri üst-üstə yığır, qutunu açıb bağlayır, topu atır. Bunlar manipulyattiv fəaliyyətdir. Amma nağıldakı qəhrəmanın hisslərini anla, bu artıq daha sonrakı yaş mərhələsinin fəaliyyəti. Yəni dediyimiz kimi, ən az 3 yaşdan başlayıb 3-6 yaşlıq bir fəaliyyət dönəmi əhatə edir. Ona görə C variantı təbii ki, uyğun gəlmir. Digər variantlar niyə, belə deyək, fəaliyyətə, deyək ki, C aid deyil, amma o birilər aiddir. Nəyə görə? Çünki məsələn, A-da uşağın diqqətinin ətraf mühitdəki əşyalara cəlb olunması bu yaşın əsas xüsusiyyətidir. Çünki uşaq ətraf aləmin məhz əşyaları araşdıraraq öyrənir. Məsələn, saatı görür, qaşığı dişləyir, qapını açıb bağlayır. Yəni deməli, A manipulyattiv fəaliyyətə daxildir. B-də deyir ki, perseptual, yəni hissi qavrayış, fəaliyyət təlimi. Bu da doğrudur. Çünki perseptual inkişaf dedikdə rəngi ayırmaqdır, formanı tanımaqdır, ölçünü hiss etməkdir, toxunmanı fərqləndirməkdir. Bunlar nəzərdə tutulur. Yəni manipulyattiv fəaliyyət məhz bunları inkişaf etdirir. D variantında olan əşyəvi fəaliyyətin aparıcı fəaliyyət kimi mənimsənilməsi bu birbaşa bu yaş dövrünün əsas xüsusiyyətidir. Yəni məktəbəqədər pedaqojikada 1-3 yaşın aparıcı fəaliyyəti məhz bundan ibarətdir. Y variantında isə uşağın hərəkət və nitq imkanları nəzərə alınması ilə idraki fəallığın təşkili bu da düzgündür. Çünki bu yaşda müəllim və valideyn uşağın yeriməsini, danışığını, onun motor bacarıqlarını nəzərə alaraq fəaliyyət qurmalıdır. Mövzu haqqında bilməli olduqlarımız da məhz 1-2 yaşlı uşağın aparıcı fəaliyyətinin məhz əşyəvi manipulyattiv fəaliyyət olmasının bizim, belə deyək, düşüncəmizdə olmasıdır. Çünki bu yaşda uşaq əli ilə öyrənir, gözü ilə müşahidə edir, toxunaraq qavrayır, təcrübə aparır, əzbərlənəcək cümlə, məsəl üçün, belə deyək də, 1-3 yaşlı uşaqlar üçün biraz az, yəni cümlələri əzbərləyirlər. Çünki burada yenə deyirəm, əşyəvi manipulyattiv fəaliyyətdən daha çox istifadə olunur.
Bədii fəaliyyət isə məktəbəqədər yaşın sonrakı mərhələsində daha çox inkişaf edir. Yəni düzdür 3 yaşlı uşaqlara aid edilsə də, amma daha çox 5-6 yaşlı uşaqlarda bu daha çox bu proses baş verir. Yəni cavabımız burada C variantıdır və əlbəttə ki, digərlərindən nəyə görə belə deyək, fəaliyyətə aidliyinin olduğunu da biz isbat etdik. Keçirik ikinci sualımıza. Məktəbəqədər təhsildə təlimin təşkilinə verilən tələblər sırasına daxil deyil. Yəni deyir ki, burada verilənlərdən biri kurikulum prinsiplərinə ziddir. Ümumiyyətlə, burada gördüyünüz kimi Y variantını biz doğru cavab olaraq, yəni qəbul etmişik. Orada yəni tələblər sırasına daxil deyil. Çünki təlimin uşaqların yaş və fərdi xüsusiyyətlərinə görə deyil, fiziki güc və dözümlüyünə əsasən təşkili bu tamamilə yanlışdır. Məktəbəqədər təhsildə təlim yaş xüsusiyyətinə, fərdi inkişafa, maraqlara, ehtiyaclara uyğun təşkil olunur. Heç vaxt kim güclüdürsə, ona uyğun təlim qurulmur. Bu, kurikulumun uşaqyönlülük prinsipinə birbaşa ziddir. Digər variantlar, məsələn, A-da deyir, uşağın zorakılıqdan qorunması. Bu, məktəbəqədər təhsilin bəli, əsas prinsipidir. B-də olan ailənin təlimə cəlb olunması, bu da valideyn-müəllim əməkdaşlığı prinsipini ortaya qoyur və bu da vacib bir amildir. C variantında olan müstəqilliyin dəstəklənməsi bu nəzəriyyəçilərdən olan Montessori olsun və yaxud da Reggio Emilia məktəbi olsun, bu müasir kurikulumun əsas prinsipləri sırasında yer alır. D-də olan vəziyyətdə isə əməkdaşlıq əsasında fəaliyyət bu Vygotsky nəzəriyyəsinə əsaslanır. Burada isə birgə fəaliyyət öyrənməni artırır. Ümumiyyətlə, məktəbəqədər təhsildə təlim yaşa uyğun olmalıdır. Bilirik, fərdiləşdirilməlidir, əməkdaşlıq olmalıdır, ailə iştirak etməlidir, uşağın təhlükəsizliyi qorunmalıdır. Bəli, bunlara da cavab tapdıq və Y variantının 2-də, yəni sualın cavabı olaraq olduğunu isbat etdik, aydınlaşdırdıq. Keçirik 3-cü sualımıza. 3-də deyir ki, aşağıda verilən nümunələri müvafiq standartlar üzrə təsnifatlandırın. Burada görürsünüz ki, yəni 1, 2, 3, 4 yazılaraq hər birinin qarşısında cümlələr verilib. Birdə deyir ki, hissləri başa düşür və adekvat cavab verir. 2-də deyir, həyatına və sağlamlığına təhlükə yarada biləcək əşyaları sadalayır. 3-də deyir ki, müşahidə etdiyi əşyaları adlandırır. 4-də isə təsvir vasitələrindən təsnifatlara görə istifadə edir deyə yazır. Burada məntiq belədir. Hissləri başa düşür, bu sosial-emosional inkişafdır. Sağlamlığa təhlükəli əşyaları sadalayırsa, bu fiziki inkişaf, sağlamlıq və təhlükəsizlikdir. Əgər əşyaları adlandıra bilirsə, bu idraki inkişafdır. Təsvir vasitələrindən istifadə edə bilirsə, bu estetik yaradıcı inkişafdır. Bu isə bizim C variantına uyğundur. Əlbəttə ki, digər variantların yanlışlığı da, məsələn, hissləri tanımaq heç vaxt estetik inkişaf ola bilməz. Və yaxud da təhlükəli əşyaları tanımaq idraki deyil, bu sağlamlıq və təhlükəsizlik sahəsinə aiddir. Çünki artıq, məsələn, deyək ki, işıqfordan istifadə qaydaları, yol keçmə qaydaları, digər bu kimi məsələlər, məsələn, yolu keçəndə necə keçmək lazımdır, artıq bunu müəllim tərəfindən uşağa mənimsədilirsə, bu birbaşa sağlamlıq və təhlükəsizlik məsələsinə aiddir. Ona görə də əlbəttə ki, bu, belə deyək, doğru deyil. Ümumiyyətlə, inkişaf sahələrini mütləq əzbərləmək lazımdır. Yəni, burada bilirsiniz ki, fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik var, sosial-emosional inkişaf var, idraki inkişaf var və estetik və yaradıcı inkişaf var. Yəni, bu sertifikasiyada əlbəttə ki, xüsusi önəm verilən yerlərdəndir. Bunu indi növbəti prosesdə, proqramda, dərslərə də bu məsələyə şərh verəcəyik. Və C variantı burada 3-də gördüyünüz kimi tam uyğun gəldi. Yəni, hissləri başa düşmək, adekvat cavab vermək bu sosial-emosional inkişaf oldu. Həyatına və sağlamlığına görə təhlükə yarada biləcək əşyaları sadalamaq, bu sağlamlıq və təhlükəsizlik bölməsinə, yəni fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik bölməsinə aiddir. Müşahidə etdiyi əşyaları adlandırması, bu idraki inkişafdır. Təsvir vasitələrinin təsnifatına görə istifadə isə bu estetik və yaradıcı inkişafdır. Cavab, yəni üstdə C variantıdır. Keçid 4-cü sualımıza. 4-də deyir ki, məktəbəqədər təhsildə inkişaf sahələri dedikdə nəzərdə tutulur. Ümumiyyətlə, bildiyiniz kimi, məktəbəqədərdə inkişaf sahələri əlbəttə müəyyən kateqoriyalar üzrə bölünmüşdür. Ümumiyyətlə, uşaqların inkişaf sahələri üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin etmək üçün müəyyən olunan məzmunun zəruri hissəsi, bəli, bu məktəbəqədər təhsildə
elə inkişaf sahələrini özündə ehtiva etdirir. Digərlərinin də əlbəttə, biz baxsaq, məsələn, A-da bu inkişaf sahəsi deyil, daha çox təlimin nəticəsini izah edir. B-də bu inteqrasiya prinsipidir. Yəni, artıq komponentlər əlaqələndirilirsə, bu birbaşa didaktik prinsip inteqrasiya prinsipidir. D variantı doğru variant olduğuna görə artıq bunun cavabını dedik. Yəni, yuxarıda olan inkişaf sahələrini nəzərdə tutan, məhz uşaqların inkişaf sahələri üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin etmək üçün müəyyən olunan məzmun zəruri hissəsi məhz məktəbəqədər təhsildə inkişaf sahələridir. Ona görə doğru cavabdır. D baxırıq, D-də olan bu təlim metodları haqqında anlayışdır. D təlim metodları haqqında olan anlayışdır. Y-də isə bu təlimin artıq vasitələri anlayışıdır. Ona görə də burada belə deyək, inkişaf sahəsi bilirsiniz ki, uşağın inkişaf istiqamətidir. Məsələn, idraki, sosial, fiziki, estetikdir. Bunlar da əlbəttə kurikulum əsas sahələri içərisindədir. Ona görə də cavabımız aydın məsələdir ki, C variantı uyğundur. Yəni digərləri digər sahələri əhatə etdiyinə görə məktəbəqədər təhsil inkişaf sahələri dedikdə, bəli, bu da C variantı doğru variant olaraq qəbul edilir. Keçirik 5-ci sualda. 5-ci sual deyir ki, oyun təlim strategiyası kimi biri yanlışdır. Burada məsələ odur ki, biz burada A variantını gördüyünüz kimi doğru variant olaraq qəbul etmişik. Çünki A variantı nədir? Deyir ki, mütəhərrik oyun çox vaxt rol oyunu kimi adlandırılan uydurma, fantaziya əsaslanan və simvolik səciyyəli oyun deməkdir. Başqalarına da rol verməklə oyuna cəlb etdikdə bu xəyali sosial oyuna çevrilir. Amma mütəhərrik oyunda bilirsiniz ki, əsas məqsəd hərəkətdir, fiziki aktivlikdir, yəni qaçmaq, tullanmaq, estafet və s. Amma rol oyununda isə uşaq müəyyən obrazı canlandırır. Məsələn, həkim olur, müəllim olur, satıcı və s. Təxəyyül və simvolik düşüncə ön planadır. Variant A-da olan bu iki anlayış eyniləşdirildiyi üçün burada artıq yanlışdır. Yəni, bu iki anlayış eyniləşdirilə bilməz. Digər variantlarda baxırıq. Digər variantlar, məsələn, deyək ki, oyun yaradıcılığı B variantında təxəyyül, özünə inam, müxtəlif inkişaf sahələrini dəstəkləyir. Bəli, bu dəstəkləyir. C variantında oyun, deyək ki, ünsiyyət, emosiyaların idarə olunmasıdır, münaqişələrin həlli və qərar vermə bacarıqlarını inkişaf etdirirmi? Etdirir. D variantında uşaq oyun zamanı ətraf aləmi deyir, öyrənir. Sosial rollara sınaqdan keçirir və təcrübə qazanır. Bəli, bu belədir, tamamilə doğrudur. Y variantında olan fiziki oyunlar böyük və kiçik motorikanın, məkan təsəvvürünün və koordinasiyanın inkişafına kömək edir. Bəli. Yəni cavab yanlış olan, belə deyək, A variantıdır və yanlış deyə bizdən soruşduğu üçün A variantı da bizim doğru cavabımız olacaqdır. Yəni 5-də doğru cavab A variantıdır. Keçid alırıq 6-cı sualımıza. 6-cı sualda soruşur ki, bugün dostluq mövzusu haqqında danışacağıq. Yəni sualın qoyuluşu belədir. Dostluq nədir? Niyə dostlarımızla yaxşı münasibətlər qurmalıyıq? Və verilən sualın hansı iş üsulunun tətbiqinə dayanır deyə bizdən soruşur. Əlbəttə, bu sualda müəllim uşaqlara hazır cavab vermir, əksinə sual verir, uşaqların fikirlərini dinləyir, müxtəlif cavablar alır və fikir mübadiləsi yaradır. Belə hadisədə baş verdikdə nə ortaya çıxır? Əlbəttə, bu müzakirə üsuludur. Və müzakirənin əsas məqsədi də uşağı düşündürməkdir, sərbəst danışdırmaqdır, öz fikrini əsaslandırmağa öyrətməkdir və sövq etdirməkdir. Məsələn, müəllim burada deyir ki, dostluq nədir? Uşaq deyir, bir-birinə kömək etmək. Başqa bir uşaq deyir ki, birlikdə oynamaq. Sonra müəllim bu fikirləri ümumiləşdirir və bu tip fəaliyyət artıq tam müzakirədir. Digər variantlar deyək ki, yanlışdır. Məsələn, A-da əql hücum. Əql hücumda bilirsiniz ki, məqsəd çoxlu fikir toplamaqdır. Məsələn, meyvələrin adlarını demək, deyək ki, səsləndirmək. Uşaqlar buna ardıcıl deyirlər. Burada isə müəllim anlayışı müzakirə etdirir. B-də klaster, bilirsiniz ki, bu mövzu ətrafında sxem qurmaqdır. Ortada dostluq ətrafında, məsələn, hörmət, sevgi, kömək, etibar yazılır. Bu sualda belə bir sxem yoxdur. C-də olan söz assosiasiyası, burada müəllim bir söz deyir. Məsələn, deyək ki, uşaqlar ağlına gələn ilk sözü söyləyirlər. Deyək ki, dostluq sözün. Burada yenə sevgi olsun, kömək, etibar, sədaqət bu kimi amillər ortaya çıxır. Yəni, bu da deyil. Y-də olan suallar isə
Müəllim burada sual versə ki, bu mövzu ilə əlaqədar hansısa bir fikir irəli sürsə, burada əsas metod yenə də belə deyək, müzakirədir. Yəni burada artıq sual verilsə də, amma sualın məzmununda başqa bir hadisə ortaya çıxmır. Ümumilikdə bu sualın qoyuluşundan sonra bu müzakirə çevrildiyi üçün bəli, burada cavab olacaqdır D variantı. Keçirik 7-ci suala. 7-ci sual deyir ki, hansı fəaliyyət scaffolding anlayışına aid deyil? C variantı burada doğru cavabdır. Nə üçün? Çünki scaffoldingin məqsədi uşağı tələsdirmək deyil. Əsas məqsəd ona müvəqqəti dəstək verməkdir. Müəllim uşağın bacarmadığı işi ipucu ilə, sadələşdirmə ilə, nümunə ilə öyrədir. Sürət isə scaffolding anlayışına aid deyil. Və burada deyir ki, C variantında uşaqları diqqətli işləmə və sürətli olmağa yönəltmək, əlbəttə bu scaffolding anlayışına ziddir. Ona görə cavab da C variantıdır. A variantına baxırıq. Məsələn, ipucu vermək. İpucu vermək burada scaffoldingin klassik nümunəsidir. Yəni burada aiddir. B variantında tapşırığı sadələşdirmək, bu da scaffoldingdir. D variantında olan yeni mövzunu uşağın əvvəlki bilikləri ilə əlaqələndirmək, təbii ki, bu da dəstəyin növüdür. Dəstəyin növüdürsə, bu da scaffoldingə aiddir. Y-də yeni sözləri kontekstdə, yəni mövzu ətrafında başa salmaq, bu da scaffoldingdir. Ümumiyyətlə, scaffolding müvəqqəti dəstək prosesdir. Yəni, müəllim əvvəl kömək edir, uşaq bacardıqca dəstək azalır. Bu anlayış həm də Lev Vygotskyinin bilirsiniz ki, yaxın inkişaf zonası ilə bağlıdır. Və burada scaffolding dedikdə kömək, müstəqillik anlayışları da ortaya çıxır. Cavab əlbəttə ki, C variantı oldu və bunu da izah etdik. Keçid alırıq 8-ci suala. 8-ci sualda belə bir fikir səsləndirilir. Müəllim uşağın səhvini qətiyyən demir, çünki material elə şəkildə təşkil olunub ki, uşaq onu düzgün yerləşdirə bilməsə və ya düzgün sıralaya bilməsə, material daim yanlışsan deyir. Materialın özü səhvi göstərir, amma heç kim uşağa səhv etdiyini demir. Uşaq səhvini tapana qədər materiala olan marağını saxlayır və səhvini özü düzəltdikdən sonra bir qədər daha çətin materiala keçə bilir. Əlbəttə ki, burada biz ümumiyyətlə nəzəriyyələr bölməsini oxuyanda bu fikirlərin məhz Montessori fikirlərinə uyğun gəldiyini, yəni bu yanaşmanın onun fikirləri olduğunu qəbul edirik. Çünki Montessori'də səhvin material tərəfindən göstərilməsi burada əsas məşhur prinsipdir və məsələn, müəllim səhvdir demir burada. Material elə hazırlanır ki, uşaq onu düzəldir. Məsələn, deyək ki, bir kub uyğun gəlmirsə, puzzle oturmursa, uşaq bunu özü anlayır ki, bunu necə həyata keçirmək lazımdır. Uşaq bu prinsipləri artıq özü dərk edərək edir. Və digərlərində olan da bu artıq belə deyək ki, hər bir nəzəriyyəçinin özünün fikirləri olduğuna görə, yəni Piaget'in, Froebel'in, Waldorf'un, Reggio Emilia'nın da nəzəriyyələrində artıq bu növbəti dərslərimizdə bu proseslə bağlı anlayışları verəcəyik. Yəni bu fikir birbaşa Montessori fikrinə aiddir. Nəyə görə olduğunu da qısa olaraq izah etdik. Keçid alırıq 9-cu sualımıza. 9-da deyir ki, aşağıdakılardan hansı fikir Waldorf pedaqoji yanaşmasına uyğun deyil? Waldorf pedaqoji yanaşmasına uyğun deyil. Ümumiyyətlə, Waldorf yanaşmasında belə deyək, təlim prosesində sənət, ritm, hekayələr, hərəkətin əsas yer tutmasıdır. Uşağın yaş mərhələsinə uyğun tədris planı hazırlanmasıdır. Erkən yaşlarda akademik biliklərə deyil, həyatla bağlı təcrübələrə üstünlük verilməsi və yaxud da müəllim uşağın mənəvi, duyğusal və fiziki inkişafını balanslı şəkildə formalaşdırması bu pedaqoji yanaşmaya uyğundur. Amma uşaqların erkən yaşlarından oxu və yazıya yönləndirilməsi, əlbəttə ki, bu Waldorf pedaqoji yanaşmasına uyğun gəlmir. Tam ziddir. Çünki Waldorf hesab edir ki, erkən uşaqlıq dövrü oyun, təbiət, incəsənət, yaradıcılıq, hərəkət üçün ayrılmalıdır. Oxu yazı isə onun fikirlərinə görə sonraki mərhələdə öyrədilməlidir. Məsələn, A variantında biraz dedik, burada sənət, ritm, nağıl, bu Waldorfun əsas prinsipidir. B variantında olan yaşa uyğun proqram, bu da doğrudur.
C variantında akademik bilik yox, həyat təcrübəsi doğrudur, əlbəttə. Y variantında isə mənəvi, emosional, fiziki inkişaf Waldorfun əsas məqsədi idi. Amma D variantında isə, yəni Waldorf qeyd etdiyimiz kimi oxumanın, yazmanın daha sonrakı mərhələlərdə olduğu iddiasında olduğuna görə bu D variantı Waldorf prinsiplərinə, pedaqoji yanaşma prinsiplərinə uyğun deyil. Ona görə cavabımız 9-da D variantıdır. Keçid alırıq 10-cu suala. 10-cu sualda uyğunluğu deyir. Burada bilirsiniz ki, birdə Jean Piaget-ni, ikincisi isə Lev Vygotsky-ni yazır. Yəni onların fikirlərini biz burada əlbəttə ki, uyğunlaşdırmalıyıq. Biz bilməliyik ki, ümumiyyətlə Jean Piaget və Lev Vygotsky-nin fikirləri nə idi? Burada cavab A variantıdır. Nəyə görə A variantıdır? Biz bunun əlbəttə ki, izahını verməliyik. Eee, Jean Piaget bilirsiniz ki, idraki inkişafı mərhələlərlə gedir. Yəni Jean Piaget-nin ümumiyyətlə prinsipləri. Məsələn, uşaq bilikləri özü qurur bu prinsipdə. Amma Lev Vygotsky-də məsələn, yaxın inkişaf zonası nəzəriyyəsində burada sosial öyrənmə var. Və bu prinsiplərlə yanaşanda, yəni idraki inkişaf mərhələsi və sonra isə sosial öyrənmə məsələsinə gələndə elə aydın məsələdir ki, burada sıralamanı biz götürsək, yəni sosial və idrak inkişaf məsələlərini götürsək ki, idraki inkişaf mərhələsi Jean Piaget-ə aiddir və digər sosial mərhələlər isə Lev Vygotsky-yə aiddir. Onda aydın məsələdir ki, burada deməli cavabın A variantda olduğunu biz göstərə bilirik. Digər variantlar niyə yanlışdır? Məsələn, digər variantlarda Vygotsky-nin fikirləri Piaget-yə, Piaget-in fikirləri isə Vygotsky-yə aid edilir. Ən çox qarşıdılan isə burada deyək ki, konstruktivizm və yaxud da sosial konstruktivizm fərqlidir. Yəni bunlara da mütləq fikir etmək lazımdır. Ümumiyyətlə, Jean Piaget inkişaf mərhələsi zamanla, mərhələ ilə gedir. Məsələn, uşaq özü kəşf edir, aktiv öyrənir, bioloji yetişmə burada vacibdir. Yəni, Piaget ümumiyyətlə fikirlərində mən özüm öyrənirəm. Yəni, uşaq adından çıxış edir ki, mən özüm öyrənirəm. Amma Lev Vygotsky-də isə sosial mühit vacibdir. Burada müəllim kömək edir. Yəni, burada scaffolding anlayışı ortaya çıxır da. Və buna görə də yaxın inkişaf zonası da məhz bu anlayışlar içərisinə daxildir. Dediyimiz kimi, biri idraki inkişaf, biri isə sosial inkişaf. Yəni, birində Jean Piaget-də uşaq öz inkişafı ilə, öz düşüncəsi ilə işi həyata keçirir. Amma Lev Vygotsky-də isə ətrafın köməyi ilə, sosial mühitin köməyi ilə, sosial münasibətlər fonunda ətraf mühitin köməyi ilə proseslərin, yəni uşaqlıq dövründə icrasıdır. Ona görə də belə məsələlərdə biz idraki inkişaf məsələlərinin tam Jean Piaget-yə, sosial məsələlərin isə sosial mühitlə münasibətlərin inkişafı mərhələsinin isə Lev Vygotsky-yə aidliyini artıq bildikdən sonra bu cavabı biz aydın məsələdir ki, seçib tapmaq imkanımız olacaqdır. Ümumiyyətlə, yadda saxlamaq lazımdır ki, müzakirə burada fikir mübadiləsidir. Scaffolding demək dedikdə burada müvəqqəti dəstəkdir. Bu Vygotsky anlayışıdır. Yəni burada sosial mühitin dəstəyi scaffolding anlayışı dedikdə Vygotsky-yə uyğundur. Sonra Montessori ilə bağlı artıq düşüncəni biraz əvvələ getmək istəyirəm. Fikirləşəndə biz materialın səhvinin özü göstərir düşüncəsinə gəlməliyik. Waldorfda erkən akademik təhsilə qarşı idi Waldorf. Piaget isə mərhələli inkişafı uşaq özü öyrənir. Vygotsky-də isə sosial öyrənmə, burada da yaxın inkişaf zonası da bax bu məsələyə aiddir. Yəni bu mərhələləri belə getdikdə artıq başa düşmək olur ki, Montessori nə istəyirdi, Waldorf nə deyirdi, Piaget nə deyirdi, Vygotsky nə deyirdi. Yəni bir daha deyirəm, Montessori material səhvi özü göstərir deyirdi. Waldorf deyirdi ki, erkən akademik təhsilə qarşı olmaq lazımdır. Yəni erkən dövrlərdə artıq bu prosesləri yazmaq, oxumaq prinsiplərinə üstünlük vermək lazım deyil. Bu sonrakı mərhələdə olmalıdır. Piaget deyirdi ki, mərhələli inkişaf uşaq özü öyrənməlidir, yəni öz idraki inkişafına uyğun öyrənməlidir. Vygotsky deyirdi ki, sosial öyrənmə olmalıdır. Yəni scaffolding olmalıdır, müəllim ona kömək etməlidir, valideynin köməyi olmalıdır. Bu prinsiplər isə Vygotsky-yə aid idi. Keçid alırıq. Yəni onda cavab A oldu. Keçid alırıq 11-ci sualımıza. Verilənlərdən biri deyir ki, Lev Vygotsky-nin yaxın inkişaf zonası nəzəriyyəsinin tələbinə aid deyil. Aha.
biraz öncə dedik elə bu barədə. A-da deyir ki, sosial münasibətlər zehni inkişafa müsbət təsir edir. Bəli, biraz öncə elə mən onları sadaladım. Bizim əslində bu proses, hörmətli müəllimlər, həm də bir dərsdir, yəni bir məşğələdir. Sadəcə düşünməyin ki, həftədə 2 dəfə təlimimiz olur. Biz bunları izahını verərkən də əslində bunların özü də bir təlimdir. Sosial münasibətlər zehni inkişafa müsbət təsir edir? Bəli, edir. Yəni bu yaxın inkişaf zonası nəzəriyyəsinin prinsipləri içərisində yer alır. Sonra uşaqlar bilikləri daha təcrübəli birindən öyrənə bilərlər? Bəli. Çünki əgər burada scaffolding anlayışı varsa, başqasına öyrənmə məsələsi varsa, deməli bu da doğrudur. Yəni Vygotskin yaxın inkişaf zonası nəzəriyyəsinin tələblərinə aiddir. Öyrənmədə nitqin, ünsiyyətin rolu böyükdür? Bəli. Çünki sosial dediyimiz mühitdən gedirsə burada mütləq nitq və ünsiyyət burada əsas rol oynayacaqdır. Oyun əsas öyrənməyə dayanır. Bəli, burada oyun ümumiyyətlə oyunun prinsipləri, yəni öyrənmə, oyun prinsiplərinin qurulması demək olar ki, çox nəzəriyyələrdə var idi və Lev Vygotskin də yaxın inkişaf zonasında bəli, bu nəzəriyyənin tələblərinə uyğundur. Y-də olan isə psixoloji testlər nəticəsində formalaşan fikirləri qəbul edir? Xeyr. Yəni belə bir bu nəzəriyyədə fikir yox idi. Çünki Vygotsky uşağın inkişafını yalnız testlərlə qiymətləndirmirdi. O hesab edirdi ki, uşağın real potensialı böyük və ya daha bacarıqlı yoldaşın köməyi ilə işləyərkən üzə çıxır. Yəni müəllim sadəcə nəticəyə yox, öyrənmə prosesinə baxmalıdır. Məsələn, uşaq tək başına 5 hissəli deyək ki, puzzle yığa bilir. Deyək ki, o əlində bilirsiniz ki, uşaqlar puzzle deyilən bir qutudan, alətdən istifadə edirlər. Müəllimin kiçik, məsələn, deyək ki, bir köməyi ilə 10 hissəli puzzle daha yaxşı yığa bilir. Deməli, uşağın inkişaf potensialı daha yüksəkdir. Və bu prinsipləri nəzərə alaraq əlbəttə ki, artıq yaxın inkişaf sonrası nəzəriyyəsinin nə olduğunu biz qənaətinə gəlirik. Yəni ümumiyyətlə sual düşəndə sizə Lev Vygotskyinin yaxın inkişaf sonrası nəzəriyyəsinə bu sosial münasibət məsələsidir, sonra öyrənmədə nitqin, ünsiyyətin rolunun böyük olmasıdır, uşaqların biliklərin daha təcrübəli birindən öyrənməsi, scaffolding anlayışlarını hər zaman düşüncənizdə olsun ki, bu artıq yaxın inkişaf sonrası nəzəriyyəsinə aiddir. Y variantı isə burada yanlışdır. Nə üçün yanlış oldu? Bunu da izah etdik. İndi isə keçid alırıq 12-ci sualımıza. 12-də nə deyir? Deyir ki, uyğunluğu müəyyən edin. Aşağıdakı fikirlərdən hansılar doğru şəkildə pedaqoji yanaşmalarla uyğunlaşdırılmışdır? Aha, burada da yəni yenə də nəzəriyyəçilərin fikirləridir. Bir də deyir ki, bacarığı formalaşdırmaq üçün konflikt zamanı müdaxilə etməlidir. Bunu Montessori aid edir. 2-də uşağın müstəqil belə deyək də etməsinə, hər hansı bir işi müstəqil etməsinə şərait yaradır və uşaqların ehtiyaclarına uyğun mühitin təşkil olunmasını Vygotsky aid edir. 3-də ətraf mühit sadəcə dekorativ elementlərdən ibarət olmalıdır, Montessori aid edir. 4-də deyir ki, müəllim uşaqların akademik biliklərinə yiyələnməsinə fokuslanmamalıdır. Bunu Waldorf aid edir. Biz burada nəyə tapırıq? Bizə lazım olan aşağıdakı fikirlərdən hansıların doğru şəkildə pedaqoji yanaşmalarla uyğunlaşdırıldığını biz tapmalıyıq. Burada birdə bacarığı formalaşdırmaq üçün konflikt zamanı müdaxilə etməlidir. Bu Montessori'yə aiddirmi? Bəli, aiddir. Çünki Montessori'də müəllim ümumiyyətlə az müdaxilə edir. Amma uşaqların təhlükəsizliyi və ya ciddi konflikt olduqda müdaxilə etməlidir. Bəli, bu da orada var. Deməli, bu fikir düzgündür. Sonra 2-də deyir ki, uşağın ehtiyacına uyğun mühit yaradır. Vygotsky'yə. Bu yanlışdır. Bu fikir əsasən Montessori'yə aiddir. Ona görə 2 əlbəttə bu da götürülməməlidir. Montessori'də hazırlanmış mühit deyilən bir vacib anlayış vardır. Buna ingiliscə deyirlər ki, prepared environment, yəni hazırlanmış mühit. Bu vacib bir anlayış idi ümumiyyətlə. Sonra 3-də ətraf mühit sadəcə dekorativ elementlərdən ibarət oldu. Tamamilə yanlışdır. Yəni Montessori'nin belə bir fikri yox idi və heç bir pedaqoji yanaşma ümumiyyətlə bunu qəbul etmir. Belə bir fikri mühit uşağın inkişafına xidmət etməlidir. Birmənalı şəkildə. 4-də isə deyir ki, akademik bilik əsas məqsəd olmamalıdır. Waldorf da doğrudur. Biraz öncə də bu məsələyə, yəni Waldorfun bu fikirlərinə, bəli, yəni nəzəriyyəsinin prinsiplərinə toxunduq. Deməli, burada 1 ilə 4 doğru olacaqdır. Keçid alırıq
13-cü suala. Yəni 1-4 dediyimiz orada D variantıdır gördüyünüz kimi. Eee, İndi keçirik 13-cü suala. Müəllim deyir, bütün canlılar nəfəs alır. Şagird deyir, insan canlıdır, deməli insan nəfəs alır. Bu mühakiməni yürütmək bacarığı Jean Piagetə görə hansı mərhələdən başlayır? Aha. Yəni burada uşaq məntiqi nəticə çıxarır. Verilən ümumi qaydanı konkret vəziyyətə tətbiq edir. Bu artıq abstrakt məntiqdir, yəni mücərrəd bir məntiqdir. Belə deyək, bu əlbəttə ki, formal əməliyyat mərhələsidir. Bu aydın məsələdir. Nəyə görə? Çünki dediyimiz kimi abstrakt məntiq olduğuna görə birbaşa formal əməliyyat mərhələsində bilirsiniz ki, insan fərziyyə qura bilir, məntiqi nəticə çıxara bilir və deduktiv düşünə bilir. Və əlbəttə bu prinsiplərdən çıxış edəndə bilirsən ki, bu formal əməlidir. Digər variantlar, məsələn, burada ilkin əməli, bu dövrdə uşaq simvolik düşünür. Amma belə bir məntiq qura bilmir. C variantında konkret əməli, burada məntiq başlayır, amma əsasən konkret əşyalar üzərində olur. Yəni abstrakt mühakimə burada zəif olur. D variantının hissə hərəki bu 0-2 yaşlar arasında olması da bu təbii ki, bu dövr üçün tamamilə uyğun deyil. Y variantında belə mərhələdə, yəni belə bir mərhələ, dəqiq əməli deyilən bir mərhələ Piagetdə yoxdur. Və ona görə də cavabımız əlbəttə nə olacaq? Deməli, olacaqdır burada A variantı. Ümumiyyətlə Piaget'in mərhələlərini bilirsiniz. 0-2 yaş bu sensor hərəki dövrdür. 2-7 yaş bu ilkin əməlidir. 7-11 yaşda konkret əməli deyirlər. 11 üzəri, yəni 11-dən sonra yaşda isə formal əməlidir. Yəni burada baş verən proses, yəni artıq bütün canlıların nəfəs alması falan o dövr artıq gedir sonrakı mərhələyə. Düzdür? Bunun əslində məktəbəqədər təhsillə, yəni dövrlə tam əhatə etməsə də, amma ümumilikdə bu nəzəriyyənin mərhələləri məktəbəqədər təhsil sahəsində çalışan təhsil verənlər üçün olan proqramda olduğuna görə, ona görə bunu bilmək mütləq vacibdir və əlbəttə ki, uşaqların sonrakı yaş dövrlərlə də bağlı mütləqdir ki, müəllimlərimizdə belə bir təsəvvür olmalıdır və bu təsəvvür prizmasından çıxış edərək məhz bu sual verilmişdir və bunun da formal əməli olduğunu biz artıq bu cavabda tapmış olduq. Keçid alırıq 14-cü suala. 14-cü sualdan soruşulur. Yəni sual belə qoyulur və sonra suala uyğun vəziyyətlə bağlı belə deyək, hansı maddə ilə uyğun gəldiyini bizdən soruşur. Deyir ki, təhsil müəssisəsində müəllimlər arasında münaqişə yaranır. Rəhbərlik münaqişəyə müdaxilə edir. Lakin problemi konstruktiv şəkildə həll etmək üçün addım atmır. Aha. Ümumiyyətlə, təhsil müəssisəsinin rəhbərliyi maraqların toqquşmasının qarşısını almalı və onları konstruktiv həll etməlidir. Bu mütləqdir. Situasiyada isə rəhbərlik müdaxilə etsə də problemi həll etmir. Deməli, bu artıq etik tələbin pozulması deməkdir. Və ona görə də Y variantında olan təhsil müəssisəsinin rəhbərliyi maraqların toqquşmasının hallarının qarşısını vaxtında almalı, onları konstruktiv həll etməyə çalışmalı, nizam-sistem yaratmalıdır. Bu əlbəttə ki, artıq burada dediyimiz kimi cavab olaraq, doğru cavab olaraq qəbul ediləcəkdir. Yəni burada yenə bu vəziyyət hansı maddə ilə uyğun gəlir dedikdə, bəli, bu prosesi artıq Y variantında olduğunu görürük ki, burada məhz bu prinsipə uyğun gəlməlidir. Digər variantlarda isə, məsələn, A variantında məlumatı gizlətmək mövzu bununla bağlı deyil, ümumiyyətlə. B variantında bu müəllimin vəzifəsidir. Situasiya belə deyək, rəhbərlik haqqındadır. Yəni, bu da tam başqa bir mövzudur. C-də intizam məsuliyyəti, belə bir burada məsələ yoxdur. Yəni, intizam məsuliyyətindən söhbət gedə bilməz. D-də kollektivin nüfuzunu artırmaq dolayı əlaqəsi var, amma cavab deyil. Yəni, əsas cavab bu deyil. Və ona görə də ümumiyyətlə etik kodeksdə bilirsiniz ki, rəhbərlik münaqişəni həll etməlidir, maraqların toqquşmasının qarşısını almalıdır, sağlam iş mühiti yaratmalıdır. Bu, həm onun, belə deyək, rəhbər olaraq işinin tələbidir
rəsmi olaraq, eyni zamanda əlbəttə ki, digər tərəfdən də bu vicdani bir davranışdır. Həm vicdani davranış sərgiləməlidir, eyni zamanda öz işini də həyata keçirməlidir. Yəni, həm qanuni, eyni zamanda insani. Keçid alırıq 15-ci suala. 15-ci sualda belə bir mətn deyərdim. Yəni, belə bir hissə var. Bunu oxumaq lazımdır. Oxuduqdan sonra isə bizdən nə soruşulur? Onu baxıb ona baxıb daha doğrusu suala cavab verəcəyik. Deyir ki, tərbiyəçi gündəlik fəaliyyətlər üçün uşaqlara ayrılan təlim və oyun materiallarının bir qisminin məqsədyönlü istifadə edilmədiyini və bəzi əməkdaşlar tərəfindən şəxsi məqsədlərə sərf edildiyini müşahidə edir. Bu vəziyyətin uşaqların təlim-tərbiyəsinə və bağçanın resurslarının düzgün idarə edilməsinə zərər verə biləcəyini anlayan tərbiyəçi, məsələni gizlətmək əvəzinə rəhbərliyə düzgün şəkildə məlumat verir. O, həmçinin ailələrin maddi inkişafına təsir edə biləcək bu cür halların təkrarlanmaması üçün yeni nəzarət mexanizmlərinin tətbiqini təklif edir və öz davranışı ilə kollektiv üçün nümunə olur. Tərbiyəçi hansı etik prinsipə əməl edir deyə soruşur. Bəli, tərbiyəçi görür ki, bağçanın materiallarına düzgün istifadə olunmur. O bunu gizlətmir, rəhbərliyə bildirir, hər yolu təklif edir və bu prinsipin hansı olduğunu biz müəyyənləşdirməliyik. Bu situasiyada müəllim düzgün davranır. Problemi gizlətmədi. Şəxsi marağını yox, uşaqların mənafeyini üstün tutdu. Dürüstlük nümayiş etdirdi. Deməli, bu birbaşa vicdanlı davranış prinsipidir. Digər variantlarda olan, məsələn, A-da peşəkarlıq var, amma əsas vurğu dürüstlük üzərindədir, qurulub burada. B-də olan ictimai etimad, dolayı əlaqəsi var, amma əsas prinsip deyil. D-də qanunun aliliyi, burada qanun pozuntusuna söhbət getmir. Y-də mədəni davranış var, əsas məsələ nəzakət deyil, əsas məsələ vicdanlılıqdır. Yəni, burada əsas prinsip, etik prinsip vicdanlı davranışdır. Vicdanlı davranış məsələsi də əlbəttə ki, burada etik prinsiplər sırasında doğru cavab olaraq qəbul edilir. Ümumiyyətlə, vicdanlı davranış dedikdə dürüstlükdür, şəffaflıqdır, məsuliyyətdir, dövlət əmlakının qorunması, problemləri gizlətməmək nəzərdə tutulur. Qanun aliliyi dediyimiz, sual verə bilərsiniz ki, qanun aliliyi orada, məsələn, dövlət əmlakı ilə bağlı hər hansı bir məsələ olsa, artıq o vicdani davranışdan sonra artıq müəllim öz işini yerinə yetirir, amma qanunun aliliyi prinsipi artıq sonraki mərhələlərdə baş verəcək bir prosesdir. Yəni, bunun artıq, belə deyək, işin sənədləşməsi digər məsələlər. Amma burada müəllimin üzərinə düşən sərgiləməli olan vəziyyət, situasiya vicdanlı davranışdır. Çünki o vicdanlı davranışı ortaya qoymasa, heç sonra qanunun aliliyi prinsipi də ortaya çıxmaz. Yəni, o müəllimin vicdanlı davranışı ilə digər məsələlər də artıq mərhələli şəkildə ortaya çıxacaqdır. Yəni, burada cavab əlbəttə ki, C variantıdır, vicdanlı davranışdır. Keçirik 16-cı suala. 16 deyir ki, 5 yaşlı Fuad puzzle yığarkən 15 dəqiqə boyunca fasiləsiz şəkildə çalışır və başqa heç nəyə fikir vermir. Bu hansı diqqət növünə aiddir? Burada, yəni, Fuad dayanmadan fasiləsiz şəkildə çalışırsa və heç nəyə fikir vermirsə, bu aydın məsələdir ki, sabit diqqət. Yəni, bu asan sual tipinə aiddir. Buna artıq vaxt ayırmayaq. Keçid alaraq 17-ci suala. 17-ci sualda deyir ki, uşaq oyun zamanı digər uşaqlardan uzaqda durur və müəllimin sən bugün özünü necə hiss edirsən sualına cavab vermir. Bu uşaqda hansı tələbat növü yetərincə qarşılamamış ola bilər? Burada aydın məsələdir ki, belə deyək, uşaq burada öz fikirlərini ifadə etmirsə, ünsiyyətdən qaçırsa, burada emosional cəhətdən özünü rahat hiss etmir. Deməli, onun bir emosional dəstəyə ehtiyacı var. Yəni, burada da cavab əlbəttə ki, emosional tələbat olacaqdır. Yəni, həmin gün artıq uşaq öz hisslərini ifadə edə bilməməsi, ünsiyyətdən geri qalması hər hansı məsələdən onun narazılıq ola bilər və onun emosional bir tələbatla ortaya qoyulacaq bir qayğıya ehtiyacı yarana bilər və müəllim də bu prosesi əlbəttə dərk edir və bu proseslə bağlı, yəni, artıq uşağa olan o sevgini, nəvazişi göstərərək onun emosional tələbatını qarşılamış olur. Digər məsələlər idrak tələbatı, bilirsiniz ki, öyrənmək istəyidir. Yəni, burada söhbət
bu situasiyadan getmir, öyrənməkdən getmir. B-də olan ünsiyyət tələbatı ilk baxışda uyğun görünür, amma müəllim məhz özünü necə hiss edirsən deyir. Deməli, problem emosiyadadır, ünsiyyətdə deyil. D variantında olan mühakimə etmə bacarığı, bu bir bacarıqdır, tələbat deyil, bilirsiniz. Y-də isə özünü idarə etmədir, yəni emosiyaların idarə edilməsidir. Burada sual tələbat haqqında soruşulur. Emosional tələbat ümumiyyətlə sevilməkdir, qəbul olunmaqdır, təhlükəsizlik hissidir, hissəni ifadə etməkdir. Bunlar emosional tələbata aiddir. Cavab da burada C-dir təbii ki, emosional tələbatdır. Keçid alırıq 18-ci sualımıza. Deyir ki, bağçada 2 uşaq eyni anda zədə alır. Biri dizini yaralayır, qan axır. Digəri isə qorxudan ağlayır. Amma zədəsi yoxdur. Əvvəl nə etməlisən? Yəni bu sualı belə deyək də, siz tərbiyəçi müəllimlərimizə ünvanlayır. A-da deyir ki, ağlayan uşağı sakitləşdirmək. Əlbəttə, əgər uşağın digərinin, belə deyək, dizində qan axması varsa, qanayırsa, hələ ki, ağlayan uşağı sakitləşdirmək sonrakı mərhələnin işidir. Hər ikisini gözlətmək, bu da əlbəttə uyğun deyil. Qanayan uşağa yardım göstərmək, bəli, qanayan uşağa yardım göstərilməlidir. Valideynlərə zəng etmək, heç-birinə toxunmamaq, əlbəttə bunlar da doğru anlayışlar deyil. Çünki valideynlərə zəng edilməsi hələ sonrakı mərhələdir. Yəni, ilkin olaraq uşağa ilkin tibbi yardım göstərilməlidir və ondan sonraki proseslə bağlı valideyn məlumatlandırılmalıdır. Digər variantlarda əvvəl ağlayan uşağı sakitləşdirmək, bu da yanlışdır. Qanaxma daha vacibdir çünki. B-də hər ikisini gözlətmək tamamilə səhvdir. Sonrakı variantlarda da deməli, əvvəl valideynə zəng etmək, ilk yardım göstərilmədən zəng etmək doğru olmaz. Biraz öncə dediyimiz kimi. Y-də isə heç birinə toxunmamaq, bu da əlbəttə səhvdir. Yəni, doğru cavab C-dir, qanayan uşağa yardım göstərməkdir. Keçid alırıq 19-cu suala. 19-cu sualda belə bir sual var. Deyir ki, uşaqlar bilməlidirlər ki, onların fəaliyyətlərdə iştirak edib etməməsi tərbiyəçi üçün önəmlidir. Hətta fəaliyyətə maraq göstərməyən uşaqlar belə tərbiyəçinin onlara qarşı mehriban münasibətini hiss edəndə qaydaları pozmamağa və fəaliyyətlərdə aktiv iştirak etməyə çalışırlar. Bu halda, yəni bu hansı halda belə olmayacaqdır. Ümumiyyətlə, burada uşaqlar müəllimin onlara dəyər verdiyini hiss etdikdə fəaliyyətlərə daha vəslə qoşulurlar. Yəni, fikrini əsas götürmək lazımdır. Y variantında olan uşağa nəsihət vermək və səhvinə görə cəza vermək bu davranış motivasiyanı artırmır. Əksinə, uşaq qorxmağa başlayır, deyək ki, müəllimdən uzaqlaşır, fəaliyyətdə olan marağını itirir. Müasir ümumiyyətlə pedaqogikada bilirsiniz ki, cəza əsas hesab edilmir. Yəni, burada cəza görürsünüzsə, elə birbaşa ona görə mən birbaşa E variantına gəldim ki, cəza orada görürüksə, deməli bu müasir pedaqoji fəaliyyətdə əsas hesab edilmədiyinə görə, yəni cavabın artıq Y variantı olduğunu qəbul edirik. Digər variantlarda A, məsələn, bəli, bu güvənin göstərilməsi motivasiyanı artırır. B-də əhəmiyyətli hiss etdirmək, bu da çox vacibdir. D-də həvəsli müəllim olmaq, əlbəttə, müəllimin enerji, necə deyərlər, o gücünün uşağa keçməsi, bu da doğrudur. Yəni, bunlar hamısı əlbəttə ki, doğru variantlardır, amma məktəbəqədər təhsildə motivasiya dedikdə sevgi, hörmət, qəbul edilmə, dəstək ilə yarandığı üçün ona görə qorxunu biz cəzanı uzaqlaşdırırıq və digər variantları qəbul edirik və cavabın isə Y variantı olduğunu təsdiqləyirik. Keçid alırıq 20-ci sualımıza. 20-ci sualda deyir, valideyn uşağın tərbiyəsi ilə bağlı tərbiyəçiyə nəzarət edərək hər addımına müdaxilə edir. Tərbiyəçinin bu vəziyyətdə ən düzgün reaksiyası nə olmalıdır? A variantında deyir ki, siz bağçada hər şeyə qarışa bilməzsiniz. Belə bir fikir əlbəttə ki, konflikti daha da artıra bilər. Yəni, baş verən prosesi daha, belə deyək, yanlış istiqamətə götürə bilər. Ona görə bu doğru deyil. B-də deyir ki, bağçanın tərbiyə qaydaları var və biz bu qaydaları uşaqların inkişafına uyğun olaraq tətbiq edirik. Sizin fikrinizi dinləməyə də hazıram. Amma uşağın inkişafı üçün uyğun yanaşmanı seçməliyik. Çox gözəl. 1.
belə deyək, yanaşmadır və doğru yanaşmadır. Ona görə cavabımız B variantıdır. C-də deyir ki, siz valideynsiniz, hər şey sizin dediyiniz kimi olacaq. Xeyr, hər şey valideyn dediyi kimi ola bilməz. Çünki burada məktəbəqədər təhsil müəssisəsinin öz daxili nizam-intizam qaydaları vardır. Valideynin fikirlə yanaşı, eyni zamanda məktəbdaxili müəssisənin də özünün qaydalarına riayət olunmalıdır. Deyir ki, bağçada müəllimlər öz qaydalarına uyğun işlərir, siz bu məsələyə qarışmayın. Xeyr, burada axı biz demişik ki, ümumiyyətlə, valideyn və müəllim münasibətləri əməkdaşlıq prinsipi üzərində qurulmalıdır. Yəni, qarışma məsələsi o da doğru olmazdı. Ona görə burada artıq biz bu fikirlə, yəni müəllim bu fikri səsləndirdiyi halda valideyn, tərbiyəçi müəllim, ümumiyyətlə valideyn məktəbəqədər təhsil müəssisəsi əməkdaşlığı prinsipinin pozulması deməkdir. Y variantında isə bu iş məni maraqlandırmır, necə istəyirsiniz elə də olsun. Təbii ki, bu artıq məsuliyyətdən qaçışdır. Yəni, ümumiyyətlə, bu məsələdə yanaşma doğru olmaz. Ona görə cavab əlbəttə tamamilə bütöv, necə deyərlər, sualın cavabı B variantında əks olunmuşdur və ona görə cavab da elə doğru olaraq B variantıdır. Keçid alırıq 21-ci suala. 21-ci sual deyir ki, aşağıdakı hansı davranış tərbiyəçinin ailələrlə effektiv əməkdaşlıq etdiyini göstərir? Yəni, daha yaxşı əməkdaşlıq etdiyini göstərir bu davranışlardan biri. A-da deyir ki, valideynlərə uşağın nailiyyətləri barədə məlumat verməsi. Bəli, bu normaldır, məlumat verilməlidir. Amma tam effektiv əməkdaşlıq deyil. Belə deyir ki, uşağın problemlərini iclasda valideynə bildirməsi. Bu da doğru olmaz. Çünki uşağın problemlərini iclasda valideynə bildirmək birbaşa iclas zamanı olmaz. Bu biraz konfidensiallıq məsələsində burada düşünmək lazımdır. Çünki bəzi valideynlər istəməz ki, iclas gedişində ümumiyyətlə onun uşağınla bağlı hər hansı bir neqativ situasiyanı digər valideynin yanında eşitsin. Bu da doğru, effektiv əməkdaşlıq deyil. C-də deyir ki, valideynlərlə portfolionun müzakirəsi tədris ilinin sonunda görüş keçirməsi. Bu lazımdır, amma bu da effektiv əməkdaşlıq deyil. D-də deyir ki, valideynlərin hər zaman bağçanın tədbirlərinə və iclaslara dəvət edilməsi. Bəli, bu da əməkdaşlığın içərisində gedən prinsiplərdən biridir, amma tam effektiv əməkdaşlıq etdiyini göstərmir. Amma Y-də olan, E variantında olan valideynlərə uşağın inkişafı ilə bağlı müntəzəm məlumat verməsi və məsləhətlər təqdim etməsi, bu artıq effektiv əməkdaşlıqdır. Yəni, valideynə uşağın inkişafı ilə bağlı, baş verən proseslərlə bağlı müntəzəm məlumat verir və öz məsləhətlərini verir. Yəni, ev şəraitində, uşaq olan münasibətdə, hansı, deyək ki, sosial, emosional davranışda, digər məsələlərdə uşaqla münasibətin hansı istiqamətdə qurulması düzgün olardı deyə bir tərbiyəçi müəllim olaraq öz məsləhətlərini verir və bu əlbəttə ki, həm valideyn, tərbiyəçi müəllim, məktəbəqədər təhsil müəssisəsi arasında əməkdaşlığını gücləndirir. Bəli, bu həm də əməkdaşlıqdır. Eyni zamanda bütün bu prinsipləri həyata keçirdiyi üçün effektiv əməkdaşlıq olaraq qəbul edilir və cavabımız təbii ki, Y variantıdır. Keçid alırıq 22-ci suala. Deyir ki, əgər bir texnika səbir, düşüncə ilə yaradılırsa, nəticədə şedevr, yəni şah əsəri və ya unikal bir əsər alınır. Və bizdən soruşur ki, bu hansı texnikadır? Aha. Biz indi bu texnikalara əlbəttə ki, burada bu proseslərə baxmalıyıq. Ümumiyyətlə, cavab burada qratajdır əlbəttə ki. Çünki qrataj bilirsiniz, fransız sözüdür. Qrataj bu qaşımaq mənasını verir. Bu texnikada əvvəlcə kağız müxtəlif rənglərlə boyanır, sonra isə üzəri qara boya və mum qatı ilə örtülür. Daha sonra isə xüsusi alətlə həmin deməli qara qat qaşınır və altdakı rənglər görünür. Buna görə də hər işi belə deyək də bu şəkildə, yəni qrataj üslubu bu şəkildə gördükdə fərqli alınır. Və eyni əsəri ikinci dəfə hazırlamaq demək olar ki, mümkün olmur. Və bu texnika uşaqlarda səbirli işləməyi, plan qurmağı, necə deyirlər, incə motorikanı, yaradıcılığı inkişaf etdirir. Ona görə də unikal əsər ifadəsi məhz elə qrataja aiddir. A variantında aplikasiya bilirsiniz ki, kağız parçalarının yapışdırılmasıdır. Burada yaradıcılıq inkişaf edir, amma sual deyilən qaşıma texnikası deyil.
C-də olan barmaqla rəngləmə əsasən kiçik yaşlı uşaqlar üçün sensor fəaliyyətdir. Demək, səbr və qatların hazırlanmasını bu tələb etmir bu prosesdə. D-də olan oriqami bu kağız qatlama sənətidir. Səbr tələb etsə də qaşıma ilə şəkil yaratmaq texnikası deyil. Y-də isə monotipiya bu boya səthindən deməli boyanın səthindən kağıza bir tərəfə köçürülməsidir. Maraqlı nəticə alınır. Amma suala təsvir olunan texnikada bu deyil. Ümumiyyətlə, məktəbəqədər təhsildə təsviri fəaliyyət yalnız şəkil çəkmək deyil, buraya aplikasiya, monotipiya, qrataj, barmaqla rənglənmə, oriqami kimi müxtəlif texnikalar daxildir. Müəllim texnikanı uşağın yaşına və məqsədlərinə uyğun təşkil etməlidir. Bizdən soruşların isə qrataj olduğunu biz isbat etdik. Öz təhlilimizlə bunun doğru olduğunu qəbul etdik. B variantı 22-də. Keçirik 23-cü sualımıza. 23-də deyir ki, aşağıdakı nitq intonasiyası komponentlərini funksiyasına görə uyğunlaşdırın. Aha. Düzgün uyğunluq əlbəttə ki, burada A variantındadır. Çünki A variantında nəyə görə belədir? Gəlin belə deyək. Tembr bilirsiniz səsin rəngidir. İnsan sevinəndə, kədərlənəndə, hisslənəndə səsinin tonu dəyişir. Deməli, emosiyanı göstərən komponent tembrdir. Məntiqi vurğu cümlədə ən vacib sözü ön plana çıxarır. Məsələn, kitabı Əli gətirdi və yaxud da Əli kitabı gətirdi. Yerini dəyişirik. Vurğunun yeri dəyişdikcə məna da dəyişə bilir. Ritmə gəldikdə isə bu nitqin axıcılığını və ahəngini təmin edir. Məsələn, şeir oxuyarkən ritm xüsusilə hiss olunur. Ona görə də bu prizmadan yanaşsaq, deməli, A variantının doğru olduğunu, yəni, belə deyək, nitqdə emosion açarlarının əks etdirilməsinin tembrə aid olduğunu, deməli, mətnin əsas fikrini vurğulamaq üçün istifadə olunanın məntiqi vurğuya aid olduğunu, nitqin ahəngdar axının təmin edildiyinin isə, belə deyək, ritmə aid olduğunu biz burada nəticə etibarı ilə ispat etmiş oluruq. Yəni, cavabımız A variantıdır. Digər variantlar da niyə doğru deyil? Çünki burada ahəngdarlıq pozulursa, artıq bunun izahını verməyə ehtiyac duymuram. Çünki bu dediyimiz prinsiplər müvafiq deyilsə, deməli, burada digər variantların uyğun olmaması artıq real bir nəticədir. 23-də A-nı qəbul etdik, nəyə görə olduğunu izah etdik. Keçid alırıq 24-cü suala. 24-də deyir ki, aşağıdakı fikirlərdən hansı sadəcə forma fərqləndirmə bacarığını göstərir. Lakin ölçü, üzr istəyirəm, və say fərqləndirilməsini deyil. Yəni, deyir ki, aşağıdakı fikirlərdən hansı sadəcə forma fərqləndirmə bacarığını göstərir, lakin ölçü və say fərqləndirilməsini deyil. Düzgün cavabı A olaraq qəbul etmişik, çünki bu dairədir. Bu dairədir, o isə üçbucaqdır. Yəni, burada uşaq yalnız fiqurların adını deyir. Yəni, dairəni tanıyır, üçbucağı tanıyır, amma hansının böyük olduğunu demir. Neçə fiqur olduğunu demir. Müqayisə aparmır. Deməli, yalnız forma, fərqləndirmə bacarığı nümayiş etdirilir. Digər variantlarda, məsələn, fiqurlar qruplaşdırılır. Burada artıq, məsələn, B variantında fiqur qruplaşdırılır, artıq təslimat bacarığı da var. Sonra C variantına baxın. Burada uzun, qısa sözləri ölçü anlayışını göstərir. D variantında 3 dairə, 2 kvadrat, burada say anlayışı var. Y variantında isə ən hündür ölçülərin bu müqayisəsidir. Ən hündür sözü, yəni burada artıq ölçülərin müqayisəsidir. Ümumiyyətlə, sensor inkişafda uşaqlar əvvəlcə formanı tanıyırlar, sonra rəngi, sonra ölçünü, daha sonra say və müqayisəni öyrənirlər. Yəni, bu formada olduğuna görə əlbəttə ki, cavabımız, yəni A variantıdır. Keçid alırıq 25-ci suala. Müəllim məktəbəqədər qrupda 2 istiqamətdə iş aparır. Bədii fəaliyyət, bədii təfəkkür. Bu iki anlayışın metodik fərqini ən dəqiq hansı variant ifadə edir? Ümumiyyətlə, bədii fəaliyyət, bədii təfəkkürün inkişafına xidmət edən icra prosesidir. Bədii təfəkkür isə yaradıcı və simvolik düşüncənin nəticəsidir. Bu tərif ən dəqiq izahdır.
Yəni bədii fəaliyyət uşağın etdiyi praktik işdir. Rəsm çəkmək, yapışdırmaq, heykəl düzəltmək, boyamaq. Bədii təfəkkür isə uşağın beynində yaranan yaradıcı fikirdir. Nə çəkəcəyini düşünməsi, rəng seçməsi, obraz yaratması, təxəyyüldən istifadə etməsi kimi amillər. Yəni əvvəl fikir yaranır, bədii təfəkkür yaranır. Sonra həmin fikir fəaliyyətə çevrilir, yəni bədii fəaliyyətə çevrilir. Ona görə cavabımız burada əlbəttə ki, B variantıdır. Yəni dediklərimiz B variantına uyğun gəlir. A variantında niyə səhvdir? Çünki bədii təfəkkürü müəllimin nümunəsi təkrarlamaq kimi göstərir. Halbuki bədii təfəkkür yaradıcı düşünmədir. C-də bədii fəaliyyət baxın, yalnız vizual incəsənətlə, məsələn, bədii təfəkkür isə yalnız şifaniklə məhdudlaşdırır. Bu düzgün deyil. D-də bədii fəaliyyəti sadəcə hazır materiallardan istifadə kimi izah edir. Əslində fəaliyyət daha geniş anlayışdır. Y-də isə texniki bacarıq və emosional reaksiya anlayışını əsas götürür, lakin metodik fərqi düzgün izah etmir. Və məktəbəqədər təhsildə müəllim məqsədi uşağa yalnız gözəl şəkil çəkdirmək deyil, yaradıcı düşünməyi öyrətməkdir. Buna görə də müəllim hazır nümunəni köçürmək əvəzinə belə suallar verməlidir ki, sən bunu niyə belə çəkdin? Başqa hansı rəngdən istifadə edə bilərdin? Bu şəklin qəhrəmanı nə hiss edir? Yəni bu suallar uşağın bədii təfəkkürünü, sonra isə bədii fəaliyyətini inkişaf etdirir. Bu iki anlayış bir-birini tamamlayır, lakin eyni məna daşımır. Cavabımız isə bəli, B variantıdır. Keçid alırıq 26-cı suala. 26-cı sual deyir ki, tərbiyəçi uşaqlara gün ərzində havanı müşahidə etməyə tapşırır. Tərbiyəçi uşaqlara gün ərzində havanı müşahidə etməyə tapşırır. Onlar qeyd edirlər. Səhər duman var idi. Amma gün çıxdıqca yox oldu. Sonra deyir ki, 2-də deyir, günəş çıxanda torpaq isindi. Paltarlar tez qurudu. 3-də deyir ki, külək əsəndə duman tez dağıldı, hava daha aydın oldu. Həftənin sonunda tərbiyəçi uşaqlardan soruşur. Səhər duman niyə yox olurdu? Niyə külək əsəndə duman dağılırdı? Torpaq nə üçün isinir? Və bu nə ilə bağlıdır? Uşaqlar müşahidələrə əsasən cavab verir. Günəş çıxanda hər şey isinir, küləkdə duman aparır. Bu fəaliyyətin deyir ki, əsas metodik məqsədi nədir? Aha. Əsas metodik məqsəd burada indi cavab A-dır. Nə üçün A olduğunu biz isbat edək. A variantında təbii hadisələr haqqında ilkin anlayışların formalaşdırılması əsas məqsəd kimi göstərilir. Yəni uşaqlar günəşin, küləyin, dumanın təsirini müşahidə edərək təbiət hadisələrini tanıyırlar. Müəllim də onlara hazır cavab vermir. Müşahidə etdikləri faktlardan istifadə edərək nəticəyə gəlmələrinə kömək edir. Və bu fəaliyyət uşaqlarda müşahidə aparmaq, hadisələri müqayisə etmək, səbəb-nəticə əlaqəsini anlamaq, təbiət haqqında ilkin elmi təsəvvür yaratmaq bacarıqlarını inkişaf etdirir. Və əlbəttə ona görə də cavabımız elə 2, 4, 5. Yəni bu prizmadan yanaşsaq 2, 4, 5-dir. Bu da A variantına uyğun gəlir. Digər variantlar niyə uyğun deyil? Məsələn, B variantında deyək ki, səbəb-nəticə əlaqəsi doğrudan da inkişaf edir. Ancaq bu fəaliyyətin nəticələrindən biridir. Yəni əsas məqsəd əvvəlcə təbiət hadisələri haqqında anlayış yaratmaqdır. C-də deyək ki, təhlil bacarığı var, amma müəllim əsasən hava hadisələrini öyrədir, daha dərin analiz aparmır. D-də ümumi nəticə çıxarma bacarığı var, yəni bu inkişaf edir, lakin bu da əsas yox, əlavə nəticədir. Y-də də hadisələrin ardıcıllığını fərqləndirmək baş verir, lakin sualın mərkəzində təbiət hadisələrinin öyrənilməsi dayanır. Ümumiyyətlə, məktəbəqədər təhsildə müşahidə metodu ən vacib metodlardan biridir. Uşaq kitabdan oxumaqla yox, gördüyünü analiz etməklə daha yaxşı öyrənir. Müəllim niyə və necə kimi sualları verməklə uşağı düşünməyə sövq edir. Və bu da gələcəkdə elmi təfəkkürün formalaşmasının əsasını qoyur. Ona görə cavabımız əlbəttə ki, 2, 4, 5. Yəni gündəlik müşahidələr əsasında səbəb-nəticə əlaqələrinin dərk edilməsi, əyənliyə əsaslanan adlandırma və qruplaşdırma bacarığının inkişafı, 4-də müşahidəyə əsasən ümumi nəticə çıxarma və əlaqə qurma bacarığının formalaşdırılması, 5-də isə təbiət hadisələrinin ardıcıllığını və təsirlərini fərqləndirmə. Bu fəaliyyətin əsas metodik məqsədi məhz bundan ibarətdir. Yəni A variantı 2, 4, 5. Keçirik 27-ci sualımıza. Uşaq günəşi müşahidə edir və tərbiyəçi buna aid şeirlər, mahnılar və ya uşaqlarla tapmacalar söyləyirlər.
Bu zaman tərbiyəçi hansı məşğələ ilə inteqrasiya etmiş olur? Burada cavab sadədir, yəni sadə sual tipidir. Burada əgər şeir varsa, mahnı varsa, burada bədii təbii ki, təfəkkürdən gedir söhbət. Yəni tapmaca varsa, bu kimi sözlər varsa, artıq bu birbaşa məsələnin mahiyyətini ortaya qoyur. Çünki cavab burada bədii təfəkkürdür. Müəllim sadəcə günəşi müşahidə etdirmir, eyni zamanda uşağın burada təxəyyülünü, obrazla düşünməsini, estetik hisslərini, emosional qavrayışını inkişaf etdirir. Şeir, mahnı, tapmaca dediyimiz kimi uşağın bədii təfəkkürünü inkişaf etdirən əsas vasitələrdir. Digər variantlarda təsviri fəaliyyət məsələn, bu rəsm boyamadır, yapışdırmadır, bunu bilirsiniz, buna aidiyyəti yoxdur. Burada yəni məsələ ondan getmir, o mənada. C-də sensor tərbiyə, bilirsiniz ki, bu rəng, formadır, ölçüdür, qoxudur, dad kimi hiss orqanlarının inkişafıdır. D-də olan savad təlimi bu oxu yazı məsələsindən bağlıdır, o oxu və yazı hazırlığı ilə bağlıdır. Y-də ətraf aləmlə, ətraf mühitlə tanışlıq, bu müşahidə hissəsi, yəni buna aiddir, amma müəllimin şeir və mahnıdan istifadə etməsi artıq bədii təfəkkürün inteqrasiyası göstərir. İnteqrasiya isə o deməkdir ki, mövzu müxtəlif inkişaf sahələri ilə əlaqələndirilir. Məsələn, günəş mövzusu deyək ki, ətraf mühitlə tanışlıqda müşahidə edilir, nitq inkişafında haqqında danışılır, bədii təfəkkür ümumiyyətlə şeir tapmaca ilə zənginləşdirilir və təsvir fəaliyyəti isə şəkil çəkilir. Yəni cavabımız əlbəttə ki, A bədii təfəkkürdür. 28-ci suala keçid alırıq. 28-ci sualda bizdən soruşur ki, inkişaf sahəsi daxilində inteqrasiya nədir? Ümumiyyətlə, inkişaf sahəsi daxilində inteqrasiya B variantında görürsünüz. Burada inkişaf sahəsinin başqa sahələrlə, məsələn, nitq inkişafının ətraf aləmlə tanışlığına əlaqələndirilməsi. Yəni, inteqrasiya sözünün mənasını bilirik ki, burada əlbəttə əlaqənin qurulması prinsipidir. Amma burada sahə daxili inteqrasiyadan gedirsə, yəni bir sahə digərinə əlaqələndirilməlidir. Məsələn, A variantında olan bir inkişaf sahəsində yalnız bir mövzunun öyrənilməsi bir inkişaf sahəsinə gedirsə, deməli burada əlaqə yoxdur. Burada inteqrasiyadan söhbət gedənməz. C variantında inkişaf sahələrinin hər birinin ayrıca müstəqil şəkildə öyrənilərsə, yəni burada da aydın məsələdir ki, inteqrasiya yoxdur. Hər biri müstəqil şəkildə öyrənilir. D-də hər bir inkişaf sahəsi üçün fərqli metodologiyanın tətbiqi, bu da yəni hər bir inkişaf sahəsi üçün fərqli metodologiya tətbiq olunursa, deməli burada inteqrasiya prosesi getmir. Bu da D variantı əlbəttə inkişaf sahəsi daxilində inteqrasiya anlayışını dolğun etibar etdirmir. Y variantında isə təlim proqramının bir inkişaf sahəsinə fokuslanması, bu da əlbəttə bir inkişaf sahəsinə fokuslanmaq da inteqrasiya ola bilməz. Ona görə də B variantı inkişaf sahəsinin başqa sahələrlə, məsələn, nitq inkişafının ətraf aləmlə tanışlıqla əlaqələndirilməsi, bu əlbəttə ki, B variantı tam bunu dolğun əks etdirir. Ona görə cavabımız B variantıdır. 29-cu suala baxırıq. 29-cu sualda soruşur ki, aşağıdakı anlayışları deyir, uyğunlaşdırın. Yəni, təsnifatını verəcəyik. 1. Diaqnostik dəyərləndirmə, 2. Portfolio, 3. Müşahidə, 4. Şifahi sorğu. Biz ümumiyyətlə bunların mənasını bilməliyik ki, diaqnostik qiymətləndirmə nədir? Diaqnostik qiymətləndirmə uşağın ilkin səviyyəsini müəyyən etməkdir. Sonra portfolio nədir? Portfolio, belə deyək, uşağın inkişafını uzunmüddətli izləyir və inkişaf dinamikasını göstərən materialları toplayır. Buna deyirlər portfolio. Müşahidə nədir? Müşahidə uşağın davranışlarını sistemli şəkildə izləməkdir. Bəs şifahi sorğu nədir? Şifahi sorğu uşağın biliklərini sual-cavabla yoxlamaqdır. Və bu uyğunluq da A variantında verilir. Yəni, siz onu sistematikləşdirsəniz, görəcəksiniz ki, burada A variantında uyğun gəlir. Ona görə cavabımız elə A variantıdır. Yəni, diaqnostik qiymətləndirmə uşağın ilkin səviyyəsini müəyyən etməkdir. Sonra portfolio, deməli, orada gördüyünüz kimi 2-də portfolio uşağın inkişafını uzunmüddətli izləyir. Sonra 3-də, yəni müşahidədə uşağın davranışlarını sistemli izləyir, müşahidə edir. Burada sistemli izləməkdir. 4-də isə şifahi sorğuda inkişaf dinamikasını göstərən materialları, deməli, toplanması məsələsidir. Daha doğrusu uşağın biliklərinin sual-cavabla yoxlanılmasıdır. Və burada bu nədir? Y variantı nədir? 2A-Y-dir, onu da deməliydim mən. Çox ziyadır, sən də görəcəksən.
Ki təzən 29 saat deyim də. Qoy qalsın 29 saat təzən deyim. Nəsə biraz da sən də bura şey elə gedək. Mən proqram qədər bu kaydı saxlayayım. Neçə kaydı oldu? Çox şey oldu. 29-cu sual. 29-cu sualda soruşur ki, aşağıdakı anlayışları deyək ki, yoğunlaşdırın. Diaqnostik qiymətləndirmə, portfolio, müşahidə, şifahi sorğu. Biz bilməliyik, diaqnostik qiymətləndirmədir. Diaqnostik qiymətləndirmə uşağın ilkin səviyyəsini müəyyən edir. Portfolioda uşağın inkişafı uzunmüddətli izlənilir və inkişaf dinamikasını göstərən materiallar toplanır. Müşahidədə uşağın davranışları sistemli şəkildə izlənilir. Dördüncü olan şifahi sorğuda isə uşağın bilikləri sual-cavabla yoxlanılır. Və ümumiyyətlə qiymətləndirmə üsullarını yaxşı yadda saxlamaq üçün diaqnostik qiymətləndirmənin başlanğıc səviyyəsini müəyyən etdiyini bilməliyik. Müşahidənin uşağı təbii davranış izlədiyini bilməliyik. Portfolionun inkişafın sübutlarını toplaması və uzunmüddətli inkişafla bağlı prosesin göstəricisi olduğunu bilməliyik. Şifahi sorğuda isə sual-cavabla bilinin yoxlanılmasıdır. Bu da A variantında uyğun gəlir. Ona görə 29-cu sualın cavabı A variantıdır. Keçid alırıq 30-cu suala. 30-da deyir ki, aşağıdakılardan hansılar portfolionun xüsusiyyətlərinə aiddir? Elə biraz öncə portfolio ilə bağlı qısa olaraq deməli orada izahat verdik, amma biz portfolionun uşağın inkişafını uzun müddət izləməyə xidmət edən sənədlər toplusu olduğunu bilirik. Və buna görə də Y variantında olan xüsusiyyətlər məhz portfolionun deməli mahiyyətini özündə əks etdirir. Yəni yekun nəticələri əks etdirə bilir 3-də dediyi kimi. Sonra 4-də dediyi kimi müəllim üçün bələdçi rolunu oynaya bilir. 7-də dediyi kimi təlimin pasportu kimi uşağın inkişaf tarixçəsini göstərir. Bu səbəbdən də Y düzgün cavab hesab olunur. Digər variantlar niyə səhvdir? Məsələn, 2-də deyir ki, müəllimin yol xəritəsi daha çox kurikulum və planlaşdırmaya aiddir. Portfolionun əsas xüsusiyyəti deyil. 5-də deyir ki, psixoanaliz göstəricilərinin yoxda saxlanılması portfolionun məqsədi deyil. 6-da deyir geri dönüş yoxdur, tamamilə yanlışdır. Əksinə portfolio daimi yenilənir və müəllimə gərək əlaqə verir. Yəni buna görə də əlbəttə ki, cavab yenə 3, 4, 7-ci uyğun gələn variantlardır. Ümumiyyətlə portfolio sadəcə qovluq deyil, bunu bilməliyik. O uşağın inkişaf yolunu göstərən sənəddir. İçində, yəni içəriyində aşağıdakılar var. Uşağın rəsmləri toplana bilir, onun içində əl işləridir, müəllimin müşahidələridir, fotoşəkillərdir, nailiyyət nümunələridir, inkişaf qeydləridir. Bunlar hamısı onun içərisində toplanır. Ümumiyyətlə məktəbqədər təhsildə portfolio qiymət vermək üçün yox, uşağın inkişaf dinamikasını izləmək və valideynlə bu inkişafı müzakirə etmək üçün istifadə olunan bir sənəddir, sənədlər toplusudur. Bu səbəbdən portfolionun əsas xüsusiyyətləri inkişaf göstərməsi, yəni inkişafı göstərən bir yol olması, müntəzəm yenilənməsi və bu müəllim üçün qiymətləndirmə vasitəsi olmasıdır. Cavabımız bəli 3, 4, 7 Y variantı. Keçirik 31-ci sualımıza. Deməli, 31-ci sualda deyir ki, verilmiş anlayışlardan hansında kurikulumun struktur elementləri ümumidən xüsusiyə düzgün, yəni ümumidən xüsusiyə doğru düzgün ardıcıllıqla verilmişdir. Ümumiyyətlə, inkişaf sahəsi, əsas standart, alt standart təlim nəticəsi. Yəni, bu şəkildə verilibdir. Yəni, bu anlayışlardan ardıcıllığını bu şəkildə qurmalıyıq. A-da düzgün ardıcıllıq belədir ki, inkişaf sahəsi, əsas standart, alt standart, təlim nəticəsi. Yəni, bunu piramida kimi düşünməliyik ki, ən geniş anlayış inkişaf sahəsidir. Məsələn, inkişaf sahəsi dedikdə burada nitq inkişafı nəzərə alınır. Əsas standart, sonra alt standart gəlir. Təlim nəticəsi və təlimin nəticəsi də artıq müəllimin məşğələnin sonunda uşaqda görmək istədiyi konkret bacarıqdır. Məsələn, uşaq 5 rəngi düzgün adlandırır. Bu artıq təlim nəticəsidir. Digər variantlar niyə səhvdir? Məsələn, B-də əsas standart inkişaf sahəsində əvvəl ola bilməz. Yəni, əvvəl inkişaf sahəsi müəyyən edilir. Sonra deyək ki, C variantına gəlsək, C variantında alt standart əsas standartdan əvvəl gəlmir. Yəni, ona görə əvvəl ümumi standart yazılmalıdır, sonra o kiçik hissələrə bölünməlidir. Bu şəkildə olmalıdır. Sonra D variantında təlim nəticəsi ən sondur, ən əvvəl yazıla bilməz.
Y variantında da təlim nəticəsi A standartdan əvvəl gələ bilməz. Ona görə də əlbəttə cavab inkişaf sahəsi, əsas standart, az standart, təlim nəticəsi. Yəni birinci ümumi inkişafın sahəsi olur, sonra əsas standart olur. Bilirsiniz ki, az standartlar əsas standartlara görə qruplaşdırılır və təlimin nəticəsi də bütün bu prinsiplərin yekununda, proseslərin yekununda təlimin nəticəsi anlayışı ortaya çıxır. Ona görə də verilmiş anlayışlarda, kurikulumda struktur elementlərin inkişaf sahəsindən başlayır. Əsas standart, az standart və yekunda təlimin nəticəsi ilə yekunlaşır və buna görə də 31-ci sualımıza cavab təsnifata görə A variantıdır. Keçid alırıq 32-ci suala. Deyir ki, verilən fəaliyyətlərdən hansılar düzgün şəkildə, yəni birinci şəxsi gigiyena, ikidə isə özünə xidmət bacarıqları üzrə qruplaşdırılır. Aha, ümumiyyətlə şəxsi gigiyena və özünə xidmət bacarıqlarını biz anlayışlarına aid etsək, onda əlbəttə ki, biz bunun cavabını tapmış olacaq. Yəni şəxsi gigiyena dedikdə bədənin təmiz saxlanılması nəzərdə tutulur, bunu bilirik. Buna görə sabundan istifadədir, yəni 1-də olan sabundan istifadə, 3-də olan daraq və salfet, 6-da olan əllərin yuyulması bu şəxsi gigiyenadır. Sonra özünə xidmət bacarığı isə bilirsiniz ki, uşağın gündəlik işlərini müstəqil yerinə yetirməsidir. Ona görə 2-də geyinə bilməyi, 4-də öz görünüşünü düzəltməyi, 5-də isə əlləri yuma vərdişini formalaşdırmağı bu özünə xidmət sahəsidir. Bundan da məsələ etibarilə belə çıxır ki, Y variantı doğru variantdır. Yəni dediyimiz 1, 3, 6 şəxsi gigiyenadır. Özünə xidmət isə 2, 4, 5-dir. Yəni bunları artıq aid etdik və cavab da elə Y variantıdır. Keçid alırıq 33-cü suala. 33-də deyir ki, 2, 3 yəni bu təsnifatdır, bu standartların təsnifatıdır. Düzdür, bu standartların təsnifatının əslində belə maddələrlə verilməsi düşünürəm ki, yekun imtahanda da bu şəkildə çox da müəllimləri yormazlar. Yəni bu standartların tükün nömrələnməsi biraz ümumiyyətlə tam doğru bir məntiqi necə deyərlər, proses olmaz. Burada adətən prosesi elə qurmaq lazımdır ki, belə deyək, məsələnin mahiyyəti orada, yəni o standartın mahiyyəti orada öz əksini tapsın. Məsələn, burada soruşur ki, 2, 3, yəni sadə riyazi əməliyyatları yerinə yetirir. 2 o deməkdir ki, yəni ikinci standartın 3-cü bölməsində sadə riyazi əməliyyatlar yerinə yetirilir standartına uyğun olaraq aşağıdakılardan hansı sensor tərbiyə əsaslanan fəaliyyətdir? Burada da aydın məsələdir ki, şəxsi təcrübələrə əsaslanan ilkin bacarıqlar nümayiş etdirilir. Yəni sensor tərbiyə uşağın bilirsiniz ki, görməsidir, eşitməsidir, toxunmasıdır, qoxusudur, dadıdır. Bu vasitəsilə ətraf aləmi tanımasıdır. Yəni uşaq əvvəl hiss edir, sonra öyrənir. Şəxsi təcrübəsinə əsaslanaraq öyrənməsi də sensor inkişafın əsas xüsusiyyətidir. Digər variantlarda məsəl üçün A variantında deyək ki, rəqəm yazmasıdır, artıq bu yazı bacarığıdır. C-də sayması riyazi bacarıqdır, bu sensor deyil. D-də pul saymasıdır, bu hesablama bacarığıdır. Y-də sərbəst rəsmdir, bu təsvir fəaliyyətidir. Mövzu isə sensor tərbiyə ilə bağlıdırsa, o uşağın hiss orqanlarının inkişafıdır. Buraya daxil dediyimiz kimi rəngdir, formadır, ölçüdür, qoxudur, temperatur faktoru və s. Ona görə bu məsələyə də elə biraz geniş anlayış versək, Maria Montessori ümumiyyətlə sensor tərbiyəyə xüsusi əhəmiyyət verirdi. Bunu da yəqin ki, nəzəriyyə bölməsindən bilirsiniz. Və buna görə də sensor tərbiyə əsaslanan fəaliyyət, məsələn, şəxsi təcrübələrə əsaslanan ilkin bacarıqların nümayiş etdirilməsidir. Yəni burada daha çox siz standartların o kodlarını tam yadda saxlaya bilməsəniz də, əsas məsələ burada standartın verildiyi içəriyin mahiyyətini anlamaqdır. Yəni ona görə də buradakı cavabda burada soruşulan o standartın nömrəsi yox, onun mahiyyətidir yəni. Cavab buna görə sadaladığımızdan nəticəyə gəlmək olar ki, B variantıdır. Şəxs təcrübələrinə əsaslanan ilkin bacarıqların nümayiş etdirilməsidir. B variantı düzgün cavab. Keçid alırıq 34-cü suala. 34-də deyir ki, inklüzivliyin sosial modeli əsasən nəyə vurğulayır? Bilirsiniz ki, inklüzivlik ümumiyyətlə cəmiyyətdə bütün uşaqların, belə deyək, bərabər mühitdə təhsilini alması, bərabər mühitdə təhsilin təmin edilməsidir. Yəni sosial model deyir ki, problem insanın özünə deyil, problem cəmiyyətin yaratdığı maneələrdədir. Məsələn, deyək ki, əgər bir işi görürüksə biz, məsələn, yazıda, məsələn, bu görmə məhdudiyyətli uşağın problemi deyil. Yazıda bu mühitin problemidir.
Və yaxud da rampa yoxdursa, bu nədir səncə? Problem el arabasında olan insan Yox, problemidir. braille nədir? Əlifba Braille ilə yazılmırsa, bu görünməkdir. Braille əlifbası var da. Bildiyim üçün Əlifba çox oruç dərin. toxunmanla dərin. Onun görə o sənə də bilirəm ya onu. Prosta o gün müəllim deyəcək ki, bu izah eləyir. Yox da bax deyim mən. Nəsə 32-nə gedim təzədən. Qoy xırda-xırda gedim. 34-cü sual bu inklüzivliyin sosial modelin əsas nəyə vurğuladığını deyir. Ümumiyyətlə inklüzivlik bilirsiniz ki, təhsil mühitində uşaqların bərabər səviyyədə təhsil almasıdır və burada isə sosial modeldən gedirsə söhbət. Əlbəttə burada cavab cəmiyyətin fiziki və sosial maneələrinin aradan qaldırılmasıdır. Çünki sosial model deyir ki, problem insan özündə deyil, cəmiyyətin yaratdığı maneələrədir. Buna görə də maneələri aradan qaldırmaq əlbəttə sosial modelin əsas vurğuladığı hissədir. Ona görə cavabımız B variantıdır. Keçid alırıq 35-ci suala. Daha geniş izah vermək olar, amma mən çalışıram ki, biraz qısaldım izahları. Bilirəm ki, müəllimlər də yorulur ona görə. Bura deyir ki, müəllim deyir, biz öz ölkəmizi sevməliyik və onun dəyərlərini tanımalıyıq. Əlbəttə ki, bu milli kimliyin dərkidir. Yəni burada aydın məsələdir. Burada milli kimliyin dərkidir. Milli kimliyin dərk edildikdə burada vətəni sevməkdir, dövlət rəmzlərini tanımaqdır, milli adət-ənənələri bilməkdir, milli mənəvi dəyərlərə hörmət etməkdir. Bunlar nəzərdə tutulur. Digər variantlar niyə səhvdir? Demokratiya bilirsiniz ki, insanların hüquq azadlıqlarıdır, qərar vermədə iştirak kimi anlayışlardır. Burada sualda belə bir məsələ ilə bağlı hər hansı bir fikir yoxdur. Mədəni müxtəliflik də deyəndə bilirsiniz ki, fərqli mədəniyyətlərə və xalqlara hörmətin nümayişidir. Burada isə vurğu öz ölkəsinin dəyərlərinə yönəlibdir. Yəni mədəni müxtəlifliklə bağlı hər hansı bir söhbət getmir. Əməkdaşlıq da bilirsiniz ki, birlikdə işləməkdir, qarşılıqlı yardımdır. Mövzu bununla da bağlı deyil. Y variantından ünsiyyət isə düzgün danışmaq, dinləmək və s. kimi fikir mübadiləsi məsələsidir. Bu da sualın mövzusu deyil. Ona görə cavabımız əlbəttə ki, milli kimliyin dərk edir. Keçirik 16-cı, daha doğrusu 36-cı suala. 36-cı sualda daxili və xarici inkişaf etdirici mühitlər arasında hansı əlaqə uşağın təliminin bütün aspektlərini təmin edir deyir. Burada məqsəd daxili və xarici mühitin fərqini soruşmaq deyil, sualın əsas məqsədi bu iki mühitin birlikdə uşağın inkişafına necə xidmət etdiyini müəyyən etməsidir. C variantına deyir ki, həm daxili, həm də xarici mühit uşağın təliminin bütün aspektlərini təmin edir və müxtəlif mühitlər arasında ünsiyyəti təşviq edir. Bəli, bu məhz elə cavabın doğru olan variantıdır. Çünki burada ümumiyyətlə uşaq yalnız qrup otağında öyrənmir. O məsələn deyək ki, otaqda oyun oynayır, həyətə çıxır, təbiəti müşahidə edir, açıq havada hərəkət edir və bu mühitlər artıq bir-birini tamamlayır. Məsələn deyək ki, qrup otağında müəllim düşünək ki, çiçəklər haqqında danışır. Sonra uşaqlar həyətə aparır. Uşaqlar həmişə həmin çiçəyi canlı görür və beləliklə öyrənməni daha da möhkəmləndirmiş olur. Digər variantların səhvi də ona görədirsə, qısa olaraq deyim ki, A variantında məsəl üçün daxili mühit yalnız fiziki ehtiyacları, xarici mühit isə yalnız sosial ehtiyacları qarşılamır. Hər iki mühit həm fiziki, həm sosial olsun, həm də idraki inkişafa xidmət edir. B-də olan daxili mühit yalnız ünsiyyət, xarici mühit isə yalnız oyun üçün nəzərdə tutmaq düzgün deyil. Oyunda, ünsiyyət də hər ikisi belə bir eyni mühitdə mümkündür. D-də xarici mühit deyək ki, yalnız estetik məqsədlərə xidmət etmir. O həm də hərəkət, müşahidə və təcrübə üçün vacibdir. Y-də isə deyək ki, xarici mühitin məqsədi sadəcə bağçanın görünüşünü gözəlləşdirmək deyil, onun əsas funksiyası uşağın inkişafını dəstəkləməkdir. Yəni cavab burada əlbəttə ki, C variantıdır. Yəni tam olaraq dediyimiz məsələlərin cavabı C variantıdır. Keçid alırıq 37-ci suala. 37-də deyir ki, hansı fəaliyyət mərkəzi uşaqlara gündəlik həyatı bacarıqları öyrətmək üçün yaradılır? Əlbəttə, oyun mərkəzi, idman güşəsi, tədris güşəsidir, təbiət güşəsidir. Bunların bilirsiniz və bu prinsiplər aydın məsələdir ki, təcrübə güşəsi əsasında yaradılır. Çünki təcrübə güşəsi dedikdə uşağın gündəlik həyatda istifadə edəcəyi bacarıqları praktik şəkildə öyrəndiyi mərkəzdir. Burada uşaqlar su ilə işləyirlər, müxtəlif materialları yoxlayırlar, sadə təcrübələri aparırlar və əşyaların xüsusiyyətlərini öyrənirlər. Bu fəaliyyət isə uşağın həyati bacarıqlarını inkişaf etdirir. Buna görə də
Təbii ki, D variantı təcrübə güşəsi burada doğru cavabdır. Keçirik 38-ci suala. 38-ci sualda gördüyünüz kimi belə bir güşə verilib. Güşədən aşağıda variantlara baxırıq. Variantlarda deyir ki, A-da deyir ki, uşaqlar müstəqil olaraq kukla və digər atributlar vasitəsilə sosial rolları canlandırırlar. Görürük ki, burada elə bir kukla, digər atribut yoxdur burada. Yəni onun canlandırmasına söhbət getmir. Belə deyir ki, uşaqlar fərdi şəkildə müxtəlif alətlərdən istifadə edərək eksperimentlər aparırlar. Bu da deyil, yəni bu da o mühiti əks etdirmir. C-də olan uşaqlar seçilmiş musiqi ritmlərinə uyğun hərəkətlər edir. Ümumiyyətlə hərəkət yoxdur burada gördüyünüz kimi. Yəni onlar artıq oturmuş vəziyyətdə ə, kitab oxuyurlar, yəni zehni işlə məşğuldurlar. D-də deyir ki, uşaqlar plastilin, kağız və fırçalarla fərdi yaradıcılıq bacarıqlarını nümayiş etdirir. Burada da elə bir şey görmürük. Y-də olan uşaqlar səssiz və rahat atmosfer yəni yaradılır. Uşaqlar üçün belə deyək, dinləyir və idraki maraqlarını sərbəst şəkildə inkişaf etdirirlər. Bəli. Burada gördüyünüz kimi səssiz və rahat atmosfer yaradıldığı müşahidə olunur. Eyni zamanda uşaqlar da dinləyir və idraki maraqlarını sərbəst şəkildə inkişaf etdirirlər və bu güşənin də məhz elə cavabı Y variantıdır. Keçirik 39-cu suala. Deyir ki, aşağıdakı təsvirlərdən hansı sensormotor oyunların pedaqoji məzmununu ən düzgün və dolğun əks etdirir? Aha. Ümumiyyətlə, sensormotor oyunlar uşağın bir hiss orqanları və hərəkətləri vasitəsilə öyrənməsinə əsaslanır. Yəni, məsələn, deyək ki, uşaq qumla, su ilə oynayırsa, burada axıcılıq hiss edilir, yapışqanlığı yoxlayır, formanı dəyişdirir, toxunur, sıxır, tökür. Bu zaman həm hiss orqanları, həm də motorika birlikdə işləyir. Məsələ A variantı da elə bunu dediklərimizi tamamilə əks etdirir. Ona görə cavabımız 39-da A variantıdır. O digər variantlara baxsanız görəcəksiniz ki, əlbəttə ki, o variantlar dediklərimizi əks etdirmir. Ona görə cavabımız A variantıdır. 40-cı suala baxırıq. 40-da deyir ki, bir müəllim yalnız didaktik oyunlardan istifadə edir və bütün uşaqlara eyni tapşırıqları verir. Nəticədə bəzi uşaqlar sıxılır, digərləri isə çətinlik çəkir. Bu vəziyyətin əsas problemi nədir? Aydın məsələdir ki, burada müəllim demək diferensiallaşdırma prosesindən istifadə etmir. Yəni burada deyək ki, bir uşaqla didaktik oyun gedir. Yəni eyni tapşırıq verir. Çünki hər bir uşağın özünün düşüncəsinə görə, özünün istər idraki olsun, istər estetik yaradıcı düşüncəsinə görə belə deyək, fərqli duyğuları var, fərqli emosiyaları var. O baxımdan da bunlar sıxıla bilərlər, çətinlik çəkə bilərlər. Təlim diferensiallaşdırılmırsa, əlbəttə burada bu proses bu şəkildə, yəni A variantı 40-da təlimin diferensiallaşdırılmaması prosesi burada A variantı uyğun variantdır. Yəni ki, belə deyək, problem burada diferensiallaşdırmanın olmaması ilə bağlıdır. Yəni burada diferensiallaşdırma mütləq olmalıdır ki, bu prosesdə belə bir problem ortaya çıxmasın. Yəni 40-da cavab A-dır. Keçid alırıq 41-ci suala. Müəllim uşaqlarda məşğələnin əvvəlində mövzuya maraq oyatmaq, habelə onların nəyi yaxşı və ya pis bildiklərini aydınlaşdırmaq istəyir. Bunun üçün o hansı üsuldan istifadə edə bilər? Burada bilirsiniz ki, artıq assosiasiyadan söhbət gedir, yəni söz assosiasiyasından söhbət gedir. Çünki müəllim məşğələnin əvvəlində uşaqlarda mövzuya maraq oyatmaq, onların nəyə yaxşı, nəyə zəif bildiyini öyrənmək istəyirsə, burada diqqət edilməli ifadə var daha doğrusu. Məşğələnin əvvəlində mövzuya maraq oyatmaq və uşaqların əvvəlki biliklərini üzə çıxarmaq. Nəyə görə bəs söz assosiasiyası doğrudur? Çünki söz assosiasiyası elə bir üsuldur ki, müəllim bir söz deyir və uşaqlar həmin sözlə bağlı ağıllarına gələn digər sözləri söyləyirlər. Məsələn, müəllim deyir payız. Uşaqlar cavab verir. Yarpaq, yağış, külək, sarı, məktəb. Yəni ağlına payızla gələn nə varsa bildirirlər. Bu cavablara baxan müəllim dərhal anlayır. Uşaq mövzu haqqında nəsə bilir. Yəni nə bilir? Bunu artıq müəllimə təsəvvür yaranır. Hansı anlayışları artıq mənimsəyir və hansı anlayışları hələ bilmir. Eyni zamanda uşaqlarda mövzuya maraq da yaranır. Deməli, sualda deyilən hər iki məqsəd, yəni maraq yaratmaq, eyni zamanda əvvəlki bilikləri öyrənmək söz assosiasiyası ilə həyata keçirə bilir. Digər variantlar niyə səhvdir? Çünki müzakirə, məsələn, B-də artıq müzakirədə bilirsiniz ki, müəyyən mövzu haqqında fikir mübadiləsi aparılır.
yəni mövzu müəyyən qədər öyrənildikdən sonra istifadə olunur. Dərsin başlanğıcı üçün bu əsas deyil. Tapmacada nə var? Tapmacada uşağın marağını artıra bilər, amma müəllim onun əvvəlki biliklərini tam müəyyən edə bilmir. Tapmacanın məqsədi daha çox düşündürmək və əyləndirməkdir. D'də olan beyin həmləsi, yəni əqli hücum, bu artıq çoxlarını çaşdırır. Çünki beyin həmləsində uşaqlara verilən problem haqqında mümkün qədər çox fikir irəli sürür. Bu üsul daha çox problem həllində, yaradıcı fikir toplamaqda, alternativ həll yolları axtarmaqda istifadə olunur. Halbuki sualda müəllim sadəcə uşaqların mövzu haqqında nə bildiyini öyrənmək istəyir. Bu məqsəd üçün də təbii ki, söz assosiasiyası daha uyğundur. Klasterdə deyir ki, bilirsiniz ki, anlayışlar arasında əlaqəni sıxım şəklində göstərmək üçündür. Adətən mövzu izah olunarkən və ya ümumiləşdirilərkən bu istifadə olunur. Yəni ilkin mərhələdə uşağın biliklərini üzə çıxarmaq üçün əsas bu üsul deyil. Ona görə cavabımız olur 41-də söz assosiasiyası A variantı. Keçirik 42-ci sualımıza. 42-də deyir ki, verilən xüsusiyyətlər hansı iş formasına aid deyil? Uşaqların bir-birindən öyrənmə imkanları olur, deyir. Problemin həlli üçün birgə çalışırlar. Uşaqlarda yardımlaşma bacarığı formalaşdırır. Ümumiyyətlə, sualda müxtəlif iş formalarının xüsusiyyətləri verilir və soruşulur ki, bu xüsusiyyətlər hansı iş formasına aid deyil. Bu asandır, yəni bunu çox üzərində dayanmağa ehtiyac yoxdur. Burada sadəcə elə fərdi iş doğru cavabdır. Çünki digər variant kollektivlə işdə olsun, bütün qrupla işdə olsun, cütlərlə işdə olsun, qruplarla iş olsun. Burada bir-birindən öyrənmə imkanı var, problemin həlli üçün birgə çalışmaq məsələsi var və yardımlaşma bacarığı bunun bütün deməli o variantlarda var, amma fərdi işlə əlbəttə ki, bu mövcud deyil. Ona görə cavabımız D variantıdır 42-də. Keç alırıq 43-cü suala. 43-də deyir ki, aşağıdakı tapşırıqlardan hansı intellekti inkişaf etdirdiyini düzgün müəyyən edin. Aha. Burada birdə deyir ki, nağıl uydur və danış. 2-də deyir ki, kubiklərlə körpü qur və sonra neçə kub istifadə etdiyini say. 3-də deyir ki, musiqiyə uyğun hərəkət et və ritmi təkrar et. 4-də deyir ki, yarpaqları topla və oxşar olanları birlikdə yerləşdir. 5-də isə deyir ki, dostunla birlikdə ev qur və iş zamanı növbə ilə istifadə edin. Ümumiyyətlə, nağıl danışmaq bilirsiniz ki, verbal lingvistik intellekti. Kubiklərlə körpü qurmaq və saymaq bu məntiq riyazi intellekti. Musiqiyə uyğun hərəkət etmək bu musiqi intellektidir. Yarpaqları deyək ki, toplamaq və oxşarlarına görə qruplaşdırmaq bu naturalistik intellekti. Dostu ilə birlikdə ev qurmaq da bu da şəxslərarası intellekti. Buna ingiliscə deyirlər ki, interpersonal intelligence, yəni şəxslərarası intellekt. Çünki burada əməkdaşlıq və ünsiyyət tələb olunur. Və bu uyğunluq C variantında verildiyi üçün düzgün cavab da C variantı. Mən bunları deyirəm, yəni bunları qruplaşdırmaq üçün üzərində baxıb qruplaşdıra bilərik, amma bunu siz özünüz qruplaşdırasınız. Mən sadəcə olaraq o açar fikirləri dedim ki, siz onu özünüz qruplaşdırasınız. Yəni C variantı doğrudur. Keçirik 44-cü suala. 44-də deyir ki, uşaq otaqda oyun zamanı bir uşaq qrupda başqa uşaqlarla oynamaq istəmir və yalnız qalmağı seçir. Müəllim bu davranışı fərq edir və uşaqla diqqətli bir şəkildə danışmağa qərar verir. Uşağa səbəblərin nə olduğunu soruşur və onun hərəkətini anlamağa çalışır. Uşaq başqaları ilə oynamağı sevmədiyini ifadə edir. Müəllim uşağa qrup üzvləri ilə əlaqə qurmaq üçün bəzi köməkçi təkliflər edir və onu dəstəkləyir. Bu uşağın özünə güvənini artırır. Uşağın hansı bacarığı zəifdir? Əlbəttə ki, burada kommunikativ bacarıq zəifdir, çünki uşaq ünsiyyət qurmaqda çətinlik çəkir. Yəni cavabımız C variantıdır. İntellektual bacarığı və yaxud da problem həll etmə bacarığı, nə kritik bacarıq, nə də kreativ bacarıqlarından burada söhbət gedə bilməz. Burada kommunikativ, yəni ünsiyyət qurmaq bacarığı zəif olduğuna görə müəllim ona kömək etməyə çalışır ki, o artıq kommunikativ bacarığını inkişaf etdirsin. Cavab C variantıdır. Keçid edirik 45-ci suala. 45-də yenidən inklüziv yanaşma ilə bağlıdır. Deyir ki, inklüziv yanaşmanın əsas məqsədi nədir? A-da deyir ki, məhdud uşaqların təhsil imkanlarını məhdudlaşdırmaq. Əlbəttə, bu absurddur. Çünki əslində birgə məhdud uşaqlar üçün də imkan yaratmaqdır. Yəni, eyni mühitdə digərləri ilə bərabər təhsil almasının təmin edilməsidir. İnklüziv yanaşmanın əsas məqsədi. B-də deyir ki, uşaqların birgə təhsil alması və cəmiyyətə inteqrasiyasını təmin etmək. Bəli, doğru cavab elə budur. Çünki inklüziv təhsil o deməkdir ki, bütün uşaqlar, o cümlədən xüsusi
təhsil ehtiyacı olan uşaqlar da eyni təhsil mühitində birlikdə oxuyur və inkişaf edirlər. Və B variantında qeyd olunan uşaqların birgə təhsil almasını və cəmiyyətə inteqrasiyasını təmin etmək inklüziv təhsilin ilə əsas məqsədidir. Yəni bu yanaşmanın məqsədi uşaqları ayırmaq deyil, əksinə onları cəmiyyətə tam inteqrasiya etmək və hər kəs üçün bərabər təhsil imkanının yaradılmasıdır. Ona görə cavabımız B variantıdır. Keçid alırıq 46-cı suala. 46 deyir ki, uşaqlar müxtəlif ölkələrin yeməkləri haqqında danışır və deyirlər. Hamısı fərqlidir və maraqlıdır. Burada əlbəttə ki, adət demokratiyadır. Biraz əvvəlki sualda demokratiyanın nə olduğunu, milli kimliyin nə olduğunu, problem həll etmənin nə olduğunu bilirsiniz. Ünsiyyətin nə olduğunu orada təbii ki, dedik. Ümumiyyətlə, ünsiyyətin nə olduğu hər kəsə məlum məsələdir. Burada əlbəttə ki, müxtəlifliyə hörmətdir. Yəni, digər ölkələr haqqında danışılırsa və onlara hamısının maraqlı olduğu deyilirsə, bu o deməkdir ki, müxtəlifliyə hörmət var burada. Yəni, uşaqlar müxtəlif ölkələrin yeməkləri haqqında danışırlar və bunu bu cür ifadə etməklə əsas məqsəd uşağın fərqli xalqlara, onların mədəniyyətlərinə, onların həyat tərzinə münasibətini qiymətləndirməkdir. Sual faktiki olaraq yəni dəyərlərin fərqləndirilməsini bizdən soruşur. Yəni müxtəlifliyə hörmət doğrudur. Çünki uşaqlar müxtəlif ölkələrin yeməklərini müqayisə edərkən bizimki yaxşıdır, onlarki pisdir demirlər. Əksinə hamısı fərqlidir və maraqlıdır deyirlər. Bu şəkildə cavabımız deməli burada Y variantıdır. 47-ci suala keçid edirik. 47-də deyir ki, tikinti güşəsində uşaqlar birlikdə oyun qurur. Uşaqlardan biri oyuna qoşulmaq istəsə də digərləri onu qəbul etmir. Tərbiyəçi müəllim bunu görür, amma müdaxilə etmir. Bu hal hansı pedaqoji prinsipin tələbinin pozulmasıdır? Burada əlbəttə bilirsiniz ki, təhlükəsiz və dəstəkləyici mühit təmin olunmur. Çünki belə bir hadisə baş verərsə, mütləq müəllimin vəzifələrindən biri odur ki, təhlükəsiz və dəstəkləyici mühitin təmin olunmasını təşkil etməlidir. Burada isə, bu situasiyada isə, yəni belə deyək, pedaqoji prosesin tamlığı prinsipi burada yəni pozulmamalıdır. Əgər pozulursa, əlbəttə ki, bu belə deyək, artıq belə qənaətə gəlmək olar ki, pedaqoji proses ümumiyyətlə yalnız dərs keçməkdən ibarət deyil. Buraya yəni uşaqların sosial münasibətidir, emosional inkişafıdır, onların təhlükəsizliyi və əməkdaşlıq bacarıqları daxildir. Yəni müəllim uşaqlardan birinin kənarda qalmasına biganə qala bilməz. O vəziyyətdə mütləq müdaxilə etməlidir. Uşaqlar arasında əməkdaşlıq yaratmalıdır. Kənarda qalan uşağın qrupa qoşulmasına kömək etməlidir və bunu təmin etməlidir. Əgər bunu etmirsə, pedaqoji proses tam şəkildə həyata keçirilmir. Bu şəkildə. Yəni cavabımız D variantıdır. Keçid alırıq 48-ci suala. 48-də deyir ki, müəllim dərsi planlaşdırarkən hər bir uşağın marağını nəzərə alır. Fərqli tapşırıqlar verir və onların fərdi inkişafına uyğun fəaliyyət təşkil edir. Bu situasiya hansı prinsipə aiddir? Əlbəttə, bu uşaq yönümlülük prinsipinə aiddir. Çünki uşaq yönümlülük təlimdə bütün uşaqlara eyni yanaşma tətbiq belə deyək, olunmur. Müəllim bilir ki, hər uşaq fərqli öyrənir və buna görə də fəaliyyətləri onların maraq və ehtiyaclarına uyğun təşkil olunur. Məsələn, rəsm çəkməyi sevən uşaq deyək ki, vizual fəaliyyəti sevir, və yaxud da ki, danışmağı sevən uşağa da məsələn, təqdimat xarakterli bir başqa tapşırıq verilir. Və belə yanaşma uşağın inkişafını sürətləndirir və öyrənməyə motivasiyasını artırır. Ona görə cavab da əlbəttə ki, uşaq yönümlülükdür, C variantıdır. Keçid alırıq 49-cu suala. 49-da deyir ki, məktəbəqədər təhsil müəssisələrində böyük qrupda, yəni 5-6 yaşlı qruplarda savad təliminə hazırlıq məşğələsində tərbiyəçi müəllim uşaqlara hansı söz A səsi ilə başlayır, sualını verir və onlardan sözlər tapmasını istəyir. Tərbiyəçinin bu fəaliyyəti əsasən uşaqlarda hansı bacarığın inkişafına xidmət edir? Əlbəttə, burada artıq fonematik qavrayış və səs təhlilinin bacarığı inkişafı var. Yəni, düzgün cavab elə budur. Çünki fonematik qavrayış uşağın səsləri eşidə, fərqləndirə və analiz edə bilməsidir. Ümumiyyətlə, burada yəni A səsi ilə başlayan söz dedikdə uşaq əvvəl sözü eşidir. Yəni, tap dedikdə uşaq əvvəl sözü eşidir. Sonra isə ilk səsi müəyyən edir. Bu proses oxuma və yazma hazırlığının ən vacib mərhələlərindən biri hesab olunur. Ona görə cavabımız burada B variantıdır. Keçid alırıq 50-ci suala.
50-də məktəbəqədər təhsil haqqında Azərbaycan Respublikasının qanununa əsasən məktəbəqədər təhsil müəssisələrində çalışan təhsil verənlərin, yəni tərbiyəçi müəllimlərin vəzifələri barəsində sual verir. Yəni vəzifəsinin aşağıdakılardan hansının olduğunu soruşur. Ümumiyyətlə burada B variantında olan dövlət təhsil standartlarına uyğun uşaqların zəruri bilik və bacarıqları yiyələnməsinin təmin edilməsi əlbəttə bu onun vəzifəsidir. Digər variantlarda olanlar isə onun vəzifələrinə aid deyil və belə deyək ki, A variantında olan tərbiyə prosesində uşaqların fərdi inkişaf xüsusiyyətlərinə uyğun metodların sərbəst şəkildə seçilməsi onun artıq belə deyək vəzifəsi deyil. Əgər bunu sərbəst şəkildə seçirsə, bunun hüququdur. Ümumiyyətlə, mən onu bildirim ki, hüquq və vəzifə anlayışını tam dərk etmək üçün və bu suala cavab tapmaq üçün bilmək lazımdır ki, hüquq, yəni daha doğrusu vəzifə anlayışı sizin belə deyək, məsuliyyətinizdir. Yəni siz bunu icra etməlisiniz. Amma hüquq isə sizin seçiminizdir. Yəni siz bunu seçə də bilərsiniz, seçməyə də bilərsiniz. Bu sizin artıq özünüzün verəcəyiniz qərardan asılıdır. Ona görə burada cavabımız B variantıdır. İndi isə 51-ci suala keçid alırıq. 51-ci sualda burada məktəbəqədər təhsil haqqında Azərbaycan Respublikasının qanununa əsasən soruşur ki, məktəbəqədər təhsil müəssisələrində çalışan təhsil verənlərin hüququ aşağıdakılardan hansıdır? Biraz öncə izah etdim ki, yəni hüquqla belə deyək, vəzifənin tam olaraq anlayışını verdik. Ümumiyyətlə bilirsiniz ki, belə deyək, C variantı burada tam orada hüquq anlayışını əks etdirir. Çünki müəssisə təhlükəsiz və normal əmək şəraiti ilə təmin olunmaq onun artıq hüququdur. Amma digər məsələlərdə, məsələn, cavablar isə artıq hüquqla bağlı prinsipləri özündə etibar etdirmir. Məsələn, C-nin niyə doğru olmasını burada hər bir bilirsiniz ki, təhsil verən təhlükəsiz, sağlam və normal iş şəraitində işləmə hüququna malikdir. Yəni müəssisə müəllimin sağlamlığına təhlükə yaratmayan iş mühitini təşkil etməlidir. Onun fəaliyyətini normal şəkildə yerinə yetirməsi üçün lazım şərait yaratmalıdır. Bu hüquq yalnız məktəbəqədər təhsil işçilərinə deyil, ümumiyyətlə əmək qanunvericiliyində bütün işçilər üçün aid olan hüquqlar kateqoriyasına aiddir. Digər variantlar niyə səhvdir? Bunu da qısa olaraq deyim ki, məsələn, A variantdan müəssisə tərəfindən verilən illik fəaliyyət planının strukturunu müstəqil şəkildə dəyişmək, bu müəllimin fəaliyyət planının öz istəyi ilə dəyişə bilməz anlamını ortaya qoymalıdır. Çünki plan müəssisənin və rəhbərliyin təsdiq etdiyi sənəddir. Müəllim yalnız onun icrasında müəyyən metodik dəyişikliklər edə bilər. B variantında, məsələn, məktəbəqədər təhsil proqramlarının məzmununu öz istəyinə uyğun redaktə etmək, bu da kurikulumun belə deyək də dövlət tərəfindən təsdiq olunması variantı kimi qəbul olunur. Çünki müəllim onun məzmununu dəyişmə hüququna malik deyil, o yalnız kurikuluma uyğun təlim metodlarını seçə bilər. D variantında iş prosesində uşaqların bilik və bacarıqlarının qiymətləndirilməsi meyarlarını fərdi təyin etmək, ümumiyyətlə qiymətləndirmə meyarları kurikulum və normativ sənədlərlə müəyyən edilir. Müəllim onları öz istəyi ilə dəyişə bilməz. Y variantında olan bağçanın daxili nizam intizam və iş rejim qaydalarının sərbəst müəyyənləşdirməsi, bu da belə deyək də, bağçanın daxili qaydaları ümumiyyətlə müəssisə rəhbəri tərəfindən təsdiq edilir. Tərbiyəçi müəllimin bu qaydaları tək başına müəyyən etmək səlahiyyəti yoxdur. Ona görə cavab bəli, C variantında doğrudur. Keçirik 52-ci suala. 52-ci suala yenə məktəbəqədər təhsil haqqında qanuna əsasən soruşur ki, bağçaya gedən uşaqların qanuni hüquqlarına aid olan bənd hansıdır? Burada da uşaqların artıq hüquqlarından söhbət gedir. Ümumiyyətlə, təhsil haqqında qanunda, indi onu növbəti dərslərimizdə, prosesdə o buna bağlı biz sizə konspekt təqdim edəcəyik. Yəni, həm təhsil verənlərin hüquq və vəzifələri, eyni zamanda təhsil alanların, yəni uşaqların, məktəbəqədər təhsil müəssisələrində təhsil alan uşaqların hüquqları barəsində orada açıqlama verilir. Yəni, burada diqqət etmək lazımdır ki, məktəbəqədər yaşlı uşağın hüquqları onun yaşına və inkişaf səviyyəsinə uyğun müəyyən edilir. Uşaq bağçanı idarə etmir, qərar qəbul edə bilməz. Lakin təhlükəsiz və sağlam mühitdə təhsil almaq hüququna malikdir. Ona görə də təbii ki, C variantı doğru cavabdır. 53-də, 52-də daha doğrusu C variantı doğru variantdır. Keçirik 53-cü suala.
53-də deyir ki, məktəbəqədər təhsil proqramına, yəni kurikuluma əsasən erkən yaşlı uşaqların sensor, duyğu bacarıqlarını inkişaf etdirməsi dedikdə aşağıdakılardan hansı nəzərdə tutulur? Ümumiyyətlə, sensor inkişaf anlayışı məktəbəqədər təhsilin ən vacib mövzularından biridir. Çünki burada sualın məqsədi də elə sensor inkişafın nitq, motorika və ya imtahan bacarıqları ilə qarışdırmamağını yoxlamaqdır. Ona görə əlbəttə B variantı doğrudur. Çünki toxunma, görmə və eşitmə duyğularını stimullaşdıran müxtəlif materiallar və onlar vasitəsilə ətrafı və ya da ətraf aləmi qavramaq əlbəttə burada düzgün cavabdır. Çünki sensor inkişaf uşağın dünyanı hiss orqanları vasitəsilə tanıması və qavraması prosesidir. Erkən yaş dövründə bilirsiniz ki, görmədir, eşitmədir, toxunmadır, qoxudur, dad kimi belə deyək də vasitələrlə öyrənir uşaq və məsələn uşaq deyək ki, müxtəlif formalı fiqurlara toxunur, fərqli səsləri dinləyir, rəngləri ayırd edir, yumşaq və sərt əşyaları müqayisə edirsə, bütün bunlar sensor inkişafın tərkib hissəsidir. Sensor inkişaf dedikdə sonrakı dövrdə nitqdir, təfəkkürdür, idraçdır, diqqət kimi proseslərin formalaşmasına da müsbət təsir göstərir. Əlbəttə ki, burada cavab elə B variantıdır. Keçid alırıq 54-cü suala. 54-də deyir ki, tərbiyəçi müəllim qrupda peşələr mövzusunu keçərkən fəaliyyət yürüşlərini elə təşkil edir ki, həm oğlanlar, həm də qızlar həkim, mühəndis və ya dərzi rollarını sərbəst seçə bilirlər. Yəni burada gender bərabərliyindən söhbət gedir, əlbəttə ki. Eyni zamanda qrupda fərqli etnik və ya milli mənsubiyyəti olan uşaqların da öz mədəniyyətlərinə aid elementləri, məsələn, milli geyimləri, şəkilləri, nağılları bölüşdürməsinə şərait yaradır. Bu da müxtəlif mədəniyyətli uşaqlarla işdir, əlbəttə ki. Və burada müəllimin bu pedaqoji yanaşması birbaşa hansı məqsədə xidmət edir və hansı prinsiplər reallaşdırır deyə bizdən soruşur. Burada B variantında göstərildiyi kimi, əlbəttə uşaqlarda stereotiplərdən uzaq, tolerant, fərqliliklərə hörmət edən şəxsiyyət keyfiyyətlərinin formalaşmasına və bərabər imkanların təmin edilməsinə əlbəttə şəraitin yaradılması bu pedaqoji yanaşmanın birbaşa hansı məqsədlərə xidmət etməsi və hətta prinsipini reallaşdıran deməli kateqoriyaya daxildir. Ona görə cavabımız burada B variantıdır. Birincisi, ümumiyyətlə, belə deyək də, gender bərabərliyinin təmin edilməsi, yəni oğlan qız uşaqlarının peşə seçiminə məhdudiyyətin qoyulmamasına bağlıdır. Məsələn, qız uşağı mühəndis, oğlan uşağı isə aşpaz və ya dərzi rolunu seçə bilirsə, bu uşaqlarda bu peşə yalnız oğlan üçündür və ya bu peşə qız üçündür kimi stereotiplərin yaranmasının qarşısını alır. İkincisi də müəllim multikultural təhsil prinsipini həyata keçirir. Yəni müxtəlif milli və etnik mənsubiyyətə malik uşaqların öz nağıllarını, milli geyimlərini və mədəniyyətlərini təqdim etməsinə şərait yaradır ki, bu da uşaqlarda tolerantlıq kimi, sonra qarşılıqlı hörmət və fərqlilikləri qəbul etmək kimi bacarıqları formalaşdırır. Yəni belə yanaşma həm də inklüziv və demokratik təhsil mühitinin yaranmasına kömək edir ki, o da uşaqlarda artıq bu proseslərə uyğun, belə deyək, anlayışların meydana çıxmasına kömək edir və uşaqlar anlayırlar ki, insanlar fərqli ola bilərlər, amma hamı eyni dəyərə malikdir və hər kəs bərabər münasibətə layiqdir. Yəni 54-də əlbəttə ki, B variantı doğru variantdır. Keçid alırıq 55. Yəni digər variantların niyə olmadığını özünüz müəyyənləşdirəcəksiniz burada. Çünki mən artıq vaxtı nəzərə alıram. Düzdür, çox suallarımızda niyə olmadığını da biz dedik. Adətən 70-80% biz hamısını izah edirik. 15-20% də müəllim üzərinə buraxılır ki, həm də müəllim özü düşünsün bu barədə. Bu da əlbəttə bizim metodumuzdur. 55-ci suala baxırıq. 55-ci suala deyir ki, məktəbəqədər təhsil müəssisəsinin böyük qrupunda oyun zamanı iki uşaq arasında oyuncaq üstündə ciddi münaqişə yaranır və uşaqlardan biri güclü emosional gərginlik keçirir, yəni ağlama, qəzəb, stres kimi emosional gərginlikdən gedir söhbət. Tərbiyəçi müəllim dərhal müdaxilə edərək uşağa sakitləşmək üçün dərin nəfəs almağı təklif edir. Hisslərini ifadə etməyə kömək edir. Yəni stresə davamlılığın dəstəklənməsi ilə bağlı. Günün sonunda isə müəllim bu situasiyanı gündəlikdə qeyd edərək tətbiq etdiyi üsulun nə dərəcədə effektiv olduğunu və növbəti dəfə hansı preventiv
yəni ilkin addımları ata biləcəyini analiz edir. Bu da artıq özünü təhlildir əlbəttə ki. Yəni verilən situasiyaya əsasən soruşulur ki, uşaqlarda stressə davamlılığın rezilians, yəni bu da stressə davamlılıqdır. Bunun ümumi bizim dildə adı, yəni təbii ki, stressə davamlılıq olaraq bu anlayışı qəbul edirik. Formalaşdırılması və müəllimin özünü təhlil fəaliyyəti barədə hansı mülahizə doğrudur? Ümumiyyətlə, burada gördüyünüz kimi B doğru variantdır. Çünki stressə davamlılıq insanın çətinliklər qarşısında ruhdan düşməməsidir. Emosiyalarını idarə etməsidir. Problemlərə uyğunlaşmasıdır və yenidən normal fəaliyyətə qayıda bilməsidir. Və məktəbəqədər yaş dövründə bu bacarıq müəllimin düzgün dəstəyi ilə inkişaf etdirilə bilər. Uşağa hisslərini ifadə etməyə öyrətmək olsun, sakitləşmə üsullarını göstərmək, sonra problemi danışaraq həll etməyə kömək etmək artıq bu stressə davamlılığın formalaşmasına xidmət edir. Və situasiyada müəllimin günün sonunda hadisəni analiz etməsi isə, yəni özünü təhlil etməsi artıq bu bir refleksiyadır. Refleksiyada isə müəllimin öz fəaliyyətinə obyektiv qiymət verməsidir. Burada buraxdığı çatışmazlıqların müəyyən etməsi və gələcək fəaliyyətinə daha səmərəli qurması üçün istifadə etdiyi peşəkar inkişaf vasitəsidir. Ona görə cavabımız əlbəttə ki, B variantıdır. Keçid alırıq 56-cı suala. 56 deyir ki, aşağıdakı fəaliyyətlərdən hansının əsas məqsədi qələmin düzgün tutulmasını formalaşdırmaqdır? Aha. Burada cavab C variantı doğrudur. Çünki belə deyək, burada əsas məqsəd odur ki, yəni qələmi düzgün tutmaq yalnız yazmağı öyrənməklə yaranmır. Bunun üçün əvvəlcə uşağın əl və barmaq əzələri inkişaf etməlidir. Yəni sual qələmlə yazını yox, incə motorikanın inkişafını yoxlayır. Ona görə C variantı təbii ki, doğru variantdır. Və barmaq, belə deyək, motorikasını inkişaf etdirmək üçün xırda tabaşir ilə çəkmək də əlbəttə C variantında olduğu üçün də bunu biz düzgün variant olaraq qəbul edirik və belə deyək, xırda tabaşirlərdən istifadə edərkən uşaq onları bütün ovucunla yox, baş barmaqla və ya da şəhadət barmağından, orta barmağın köməyi ilə tutur. Və bu şəkildə tutuş sonradan qələmin düzgün tutulmasına çox bənzəyir. Belə fəaliyyətlər ümumiyyətlə barmaq əzələlərinin güclənməsinə, əlin çevikliyinin artmasına, sonra əl-göz koordinasiyasının inkişafına, yazıya hazırlığının artıq uşaqda formalaşmasına, bu kimi prinsiplərə artıq əvvəldən vərdişləri formalaşdırır. Və qələmi düzgün tutmaq vərdişi də məhz bu prinsiplər içərisində əlbəttə yer alır. Məhz buna görə məktəbəqədər təhsildə yazı öyrədilməzdən əvvəl plastilindir, sonra muncuq düzmədir, kağız deyək ki, cırmadır, qaysı ilə kəsmədir, xırda tabaşirlə deyək ki, rəsm kimi fəaliyyətlərdən geniş istifadə olunması məhz elə buna görədir. Ona görə cavabımız əlbəttə ki, 56-da C variantıdır. Keçirik 57-ci suala. 57-də deyir ki, aşağıdakılardan hansı savad təlimində bütöv dil yanaşmasının əsas xüsusiyyətidir? Ümumiyyətlə, bu sual savad təlimində istifadə olunan bütöv dil yanaşmasını soruşur. Məqsəd bu yanaşmanı ənənəvi səs, hərf metodundan fərqləndirə bilməyini yoxlamaqdır. Yəni, ənənəvi metodda öyrənmə hərfdən başlayır. Bütöv dil yanaşmasında isə mənalı sözdən və mətndən başlanılır. Niyə C doğrudur? Çünki belə deyək də, əvvəlcə burada söz öyrədilib, sonra hərf və səslərə ayrılması göstərilir. Bu, əlbəttə ki, düzgün cavabdır. Yəni, biraz öncə ifadə etdiklərimizin tam anlamını verir. Bütöv dil yanaşmasına görə uşaq əvvəl mənalı sözü, yəni cümləni və ya qısa mətni bütöv şəkildə qavrayır, daha sonra isə həmin sözün tərkibindəki səslər və hərfləri öyrənməyə başlayır. Məsələn, müəllim əvvəl deyək ki, alma sözünü təqdim edir, uşaq sözün mənasını anlayır, şəkili deyək ki, yəni almanın şəkillə əlaqələndirir. Daha sonra müəllim göstərir ki, bu söz, məsəl üçün A, L, M, E, yəni hərflərdən ibarətdir
və ilk hissəsi də A-dır. Və beləliklə öyrənmə mənadan hisslərə doğru gedir. Ona görə cavabımız da əlbəttə ki, elə C variantıdır. Necə ifadə etmişiksə, o şəkildə də C variantı doğrudur. Keçirik 58-ci suala. 58-ci sualda işgüzar oyunların məqsədi haqqında soruşur. Deyir ki, hansı doğrudur? Ümumiyyətlə, işgüzar oyunlar bilirsiniz ki, real həyatda rast gəlinən vəziyyətləri canlandırır və həmin problemləri həll etməyə çalışılır bu oyunda. A variantının doğru olması da ona görədir ki, burada işgüzar oyun zamanı iştirakçılar müxtəlif rollar icra edirlər, birlikdə qərar qəbul edirlər, fikir mübadiləsi aparırlar, sonra problemləri həll etməyi öyrənirlər, ünsiyyət bacarıqlarını inkişaf etdirirlər və bu üsul nəzəri bilikləri praktik vəziyyətə tətbiq etməyə imkan verir. Ona görə cavab əlbəttə ki, A variantına deyildiyi kimi, münaqişəli vəziyyətlərin qarşısını almaq və iştirakçılarda ünsiyyət, əməkdaşlıq və problem həlli bacarıqlarını inkişaf etdirmək elə burada düzgün cavabdır. Yəni 58-də də cavabımız A variantıdır. Keçirik 59-cu suala. 59-cu sualda bizdən sosial zorakılıq haqqında, yəni belə deyək, hansı davranışın təcərrüd etdiyini bizdən soruşur. Yəni deyir ki, sosial zorakılıq hansı davranış təzahür edir? Ümumiyyətlə, sosial zorakılıq fiziki zərbə vurmaq deyil. Uşağın burada sosial münasibətlərdən kənarlaşdırılmasıdır. Məsələn, qrupdan uzaqlaşdırılmasıdır, qrupdan təcrid edilməsidir. Bu artıq sosial bir zorakılıqdır. Və D variantında da məhz bunun şahidi oluruq ki, deyir ki, uşaq qrupdan təcrid edilmək, oyuna buraxmamaq. Bəli, bu artıq sosial zorakılıqdır. Digər variantlar niyə səhvdir? Gəlin digər variantlara baxaq. Məsələn, A-da deyir ki, uşağın fikrini gərəksiz saymaq. Bu daha çox emosional zorakılığa aiddir. B-də deyir ki, emosional rəy vermək bu öz-özlüyündə zorakılıq deyil. C-də deyir ki, qərəzli mükafatlandırma ədalətsizlikdir, amma sosial təbii ki, bu təcrid deyil. Bunu bilmək lazımdır. Y-də isə müəllimin diqqət göstərməsi zorakılıq deyil. Bu da əlbəttə ola bilməz. Yəni zorakılığın əsas növləri artıq burada sosial zorakılıqdan gedirsə, yəni burada uşağı qrupdan təcrid etmək də oyuna buraxmamaq ola bilər. Amma o biri növləri artıq fizikidir, deyək ki, olsa, burada artıq vurmaq tələmək olardı. Psixoloji, emosional olsaydı bu əl çatmaq, deyək ki, onun belə deyək də təhqir olunmasıdır. Bu kimi proseslərdə sosial olduqda təcrid edirsən, oyuna qəbul etməməkdir. İqtisadi olduqda burada maddi imkanlardan məhrum etməkdir. Əgər digər şəkildə desək də, yəni bunu addan uzatmaq olar. Deyək ki, məsələn, kiber zorakılıq var. Burada internet vasitəsilə təhqir və təzyiq etmək, bu artıq sonrakı məsələdir. Yəni burada artıq anlayışlar genişlənliyində o formada çıxır. Amma burada sosial zorakılıqdan gedirsə, əlbəttə uşağı qrupdan təcrid etmək və oyuna buraxmamaqdır. Yəni D variantıdır. Keçirik 60-cı suala. Sonuncu sual bilirəm ki, indi sona kimi izləmək əlbəttə yorucu ola bilər, amma bu aydın məsələdir ki, bu prosesdə bu çətinliklərə, bu zehni gərginliklərə tab gətirməliyik və çalışmalıyıq ki, nəticəmizin yaxşı olması üçün bunun hamısını, necə deyərlər, bütün bu prosesləri, bütün bu təlimlərin hamısını izləmək və verilən prosesləri icra etmək lazımdır. 60-cı sualda situasiyaları tələbat növləri ilə uyğunlaşdırın deyir. Burada 1-də, 2-də, 3-də, 4-də yəni variantlar var. Deyir ki, 1-də deyir ki, sənə çətin bir sual veriləndə cavab tapmağa çalışırsan. 2-də deyir ki, dostun sənə gəl bircə oynayaq deyir. 3-də deyir ki, dostun oyuncağını itirir və ağlayır. Ona təsəlli verməyə çalışırsan. 4-də deyir ki, şəkillər arasından hansı əşyanın daha böyük olduğunu seçirsən. Və burada tələbat növlərini artıq ortaya çıxardır. Ümumiyyətlə, belə deyək, idrak tələbatı nədir? Məsəl üçün, onu bilməliyik. Emosional tələbat nədir? Bunu bilməliyik. Və ünsiyyət tələbatı nədir? Bunu bilməliyik. Bunları bildikdən sonra onlara cavab tapmaq, o suallara cavab tapmaq əlbəttə çətin olmayacaqdır. İdrak tələbatı bilirsiniz ki, öyrənmək, araşdırmaq, düşünmək istəyidir. Ünsiyyət tələbatı insanlarla əlaqə qurmaqdır və birlikdə fəaliyyət göstərməyə ehtiyacıdır. Emosional tələbat da sevgidir, qayğıdır,
dəstək kimi hisslərin paylaşılması ehtiyacıdır. Ona görə cavabımız da burdan elə bu qruplaşdırmadan C variantı olacaqdır. Yəni 1-də C variantı da, yəni sənə çətin bir sual veriləndə cavab tapmağa çalışırsan, bu əlbəttə ki, idrak tələbatıdır. Çünki düşünür, cavab tapmağa çalışır. Sonra 2-də dostun sənə gəl birgə oynayaq deyir. Bu əlbəttə ki, ünsiyyət tələbatıdır. Gəl birgə oynayaq deyir. Yəni artıq ünsiyyət qurur. Burada ünsiyyət tələbatı meydana çıxır. Birgə oynamaqla bağlı artıq bir təklif var. Sonra üstdə dostun oyuncağını itirib və ağlayır. Ona təsəlli verməyə çalışırsan. Bu əlbəttə ki, emosional tələbatdır. Burada artıq hisslərlə bağlı məsələdir. 4-də isə şəkillər arasında deyir ki, hansı əşyanın daha böyük olduğunu seçirsən. Burada isə əlbəttə ki, yenə C variantında olan idrak tələbatı yenidən ortaya çıxır. Çünki yenə də şəkillər arasında hansı əşyanın daha böyük olduğunu seçmək burada yenə də idrakla bağlı olan bir məsələdir. İdrak tələbatıdır və ona görə cavab da əlbəttə ki, 60-da da C variantıdır. Hörmətli müəllimlər, hər birinizə təşəkkür edirəm izlədiyiniz üçün. Elə hesab edirəm ki, biz artıq növbəti həftələrdən, yəni əslində elə doğrusu bu həftədən başlayacağımız təlimlərdə daha çox bilik və bacarıqlarımızı inkişaf etdirmək imkanı əldə edəcəyik və hər həftə boyunca bu cür sınaqların təşkili əlbəttə ki, qarşımızda olan 2 aylıq bir proses çərçivəsində bizi yekun imtahana daha yüksək şəkildə hazırlamağa sövq etdirəcək və ümidvaram ki, hər birimiz bu prosesdən yüksək nəticə ilə çıxmış olacağıq. Təşəkkür edirəm. Sağ olun, salamat qalın.